Herbaflora, ülkenin bir numaralı aile sağlamlık programını təqdim edir. Hər vaxtınız xeyirli uğurlu olsun. Həftənin cümə günü saat 2 tamam. Bu deməkdir ki, ölkənin bir nömrəli ailə sağlamlıq proqramı yenə efirdədir. Bu gün axırıncı efir günümüzdür bu həftədə və ötən həftədən qalan məsələlərə nəzər salacağıq. Eləcə də bu gün digər mövzularımız olacaq, qonaqlarımız olacaq. Bir sıra məsələ müzakirə eləyəcəyik. Yardım kampaniyamız davam edəcək. Bir sözlə dopdolu bir proqram sizi gözləyir. 1 saat yarım ərzində kanalı heç yerə çevirməyəsiniz yoxsa incəyərik. Bütün sözləri de, mənə heç nə qalmasın. Tamaşaçılarımızı salamlayıram və söyləyim ki, hazırdan onları izləyəcəyik. Bir saat yarım ərzində efirimizdə nə baş verəcək, məcburam təkrarləməyə. Söz bitir. Bir saat yarım ərzində nələr olacaq, anonsdan görəcəksiniz. Gəlin anonslarımızı izləyək, sonra qayda studiyaya anonslar. Bir çox insan bu problemdən əziyyət çəkir. Uroloji xəstəliklər barədə mütəxəssis bütün suallara aydınlıq gətirəcək. Getdikcə artan problem kişi sonsuzluğu. Buna gətirib çıxaran səbəblər müayinə və müalicə yolları. Mütəxəssis bu barədə istənilən sualınıza cavab verəcək. Azərbaycanın bir nömrəli ailə sağlamlıq proqramını qaçırmayın. Kimdir? Qayto studiya, anonslarımızı izlədiniz. Təxminən xəbəriniz oldu. Bugün biz hansı mövzuları müzakirə edəcəyik? Kimlər burada qonaq olacaq? Ümumiyyətlə, bütün kişilər ekran başını deyək. Çünki bugün uroloji, androloji problemləri toxunacaq və xüsusilə... Bugün niyəsə bu kişilərin tərəfində durub, yaman kişiləri səsləyir, Allah axırını xeyr eləsin. Bir sözlə, gəlin belə deyək də. İki problemlərdə əsas mövzumuz ancaq hər kəsi dəvət edirik ekran başına, çünki digər məsələlərimiz olacaq. Yəni, birinci olaraq keçək bizim yardım kampaniyamızı. Söhbət Pərvizdən gedir. 27 yaş var, bilirsiniz. Pərviz Mingəçevirdəndir. Mingəçevirdən ailə bizə müraciət elədi. Ötən həftədən başlayaraq biz kampaniyaya başlatdıq. Və müsbət nəticə edirik, bilmirik. İstər istəməz, nə qədər abı havamız yaxşı olur olsun, Pərviz ya da düşər-düşməz bizim keyfimiz pozulur, çünki biz ona kömək eləyə bilmirik. İstədiyimiz nəticəni əldə eləyə bilmirik. Yaxşı olar ki, bir daha tamaşaçılarımızı ekran başına yaxın əyləşməyə çağıraq, Pərvizin problemi ilə yaxından tanış olsun, əgər tanış olmayanlar varsa. Tanış olan insanları isə bir daha səslənirik ki, belə deyək, bir sujet deyib keçməyin, sadəcə baxmaq xətrinə baxmayın, kömək eləmək xətrinə baxın, heç olmazsa. Yəni, bizim yığdığımız məbləq çox cüzdür, çox azdır və belə deyək, Pərvizin ehtiyacı olan maddiyatın yanında bu məbləq heç nədir və biz o insanı ayağa qaldıra bilməyəcəyik bu maddiyatla. Bir məsələ var ki, ümid edirik, hələ də ümid edirik ki, bu yardım olacaq. Çünki Pərvizin həm həkimləri, həm də ailəsi bildirir ki, artıq ən kritik vəziyyətdədir Pərviz. Çünki yardım olunmazsa, nəticə hamımızın gözlədiyi kimi ola bilər. Söhbət ondan ibarət ki, biz Pərvizi itirə bilərik. Bu həm, belə deyək də, bizim utancısımızdə, həm bütün Azərbaycan üçün utancısıdır. Çünki 8 milyon, 9 milyon, bilmiyorum, nə qədər idi? Son statistik məlumatları ki, 9 milyonu deyəsən. 9 milyon burada, 30 milyon orada, nə bilim, bir ümumilikdə 50 milyon deyirlər. Bu qədər say və nəticədə bir insanın biz həyatını xilas edə bilmirik. Gəlin, bir daha diqqətlə yanaşaq məsələyə, bir daha... Həm də söhbət bir gəncdən gedirsə, 27 yaşlı bir cavandan gedirsə, hələ həyatının tam yarısına belə çatmayan bir insandan gedirsə, məsələ daha ciddidir, daha üzərində dayanılacaq səviyyədədir. Gəlin, belə deyək də, söhbət hər hansı bir savaş təhlükəsi olanda əlinə silah alıb cəhbəyə gedən insandan gedir. Hansı ki, hər bir Azərbaycanlı kimi o da vətən uğrunda istənilən an canını verməyə də hazırdır. Ancaq indi məsələ olsun ki, bu ana qədər onun yaşaması lazımdır və bu insan sadəcə olaraq yaşamaq istəyir və yaşamaq üçün də lazım olan bəzi məsələləri sizdən xahiş edir. Həm özü, həm ailəsi. Ailəsi artıq hər şeyini satıb, bütün var dövlət, mal, mülkəmsini satıblar, indi başqa bir evdə qalırlar. Ailənin vəziyyəti çox bərbaxtan hazırda. Mən deyim təxminən, qaraciyyə sirozudur vəziyyət və əgər ciyər köçülməsi aparılmazsa, Pərvizi biz yaxın vaxtlarda itirə bilərik. Hansı ki, yəni çox az mümkün qalıb, çox sayılı günlər qalıb. Biz bunu istəmirik. Mən bir daha istəyirəm ki, əslində, indi məkdaşlarımız deyirlər ki, Pərviz bizi izləyir. Mən belə danışmazdım, çünki insana bu psixoloji bir balcada mənfi təsir göstərir. Ancaq məcburam, qardaş, məcburam. Çünki Azərbaycan izləyicisi, Azərbaycan tamaşaçısı efirdə
qalmaqal görmək istəyir. Azərbaycan tamaşaçısı efirdə show biznes nümayəndələrinin həyatını izləmək istəyir. Azərbaycan tamaşaçısı efirdən yalnız çalıb oynamaq görmək istəyir. Azərbaycan tamaşaçısı hələ ki gördüyümüz budur ki, kiməsə yardım etmək fikrinə düşmür. Azərbaycan bir insanı həyata qaytarmaq istəmir. Mən burdan bir daha səslənirəm aidiyyatı qurumlara, şirkətlərə, imkan olan şəxslərə və hər birincə ümumi 30-35 min manat pul lazımdır. Bu deməkdir ki, biz bütün məbləği kimdənsə istəyirik. Damadama göllər deyilər, 1 manat, 2 manat, 5 manat, nə qədər imkanınız varsa kömək eləyə bilərsiniz. Bir daha qeyd edirik ki, məhz Pərviz qaraciyər sirozundan əziyyət çəkir, öz problemini gəlin elə özlərindən izləyək, bir daha sujetimizi təqdim eləyək, sonra qaydacaq studiyaya və bank hesabımızda bir daha təqdim eləyəcəyik. Sujetə baxaq. Ölümlə üz-üzə olan gənc. Ürək sızladan daha bir insan taleyi. Övladı gözləri qarşısında əriyən valideyn naləsi. İlahi, necə də çətindir bu ağrıya dözmək. Mən üzr istəyirəm. Övladlarını yaşatmaq üçün hər şey etdilər. Gecə-gündüz çalışdılar, evlərini belə satdılar. Amma bu da kömək olmadı. Əməliyyat üçün lazım olan məbləğ azmış kimi donor üçün də yüksək məbləğ tələb edilir. Donor vermək istəyənlər var, yoxlatdırmamış ki, görək üçün, amma öz qohumlarımız da ona düşünür, qanları uyğun gəlir. Donoru zat 70 min lazım bizə. Olmaq üçün də pozitivlər ayrıca. Və donoru biz pulunu almalıyım, həkimdən satmalısaq da, özümüz də olmadan sonra. Ona görə də biz kömək istəyirik. Allahın bizə bəxş etdiklərini pulla satmaq olmaz. Heç kəs heç nədə sığortalanmayıb. Bir neçə saniyə sonra kimin başına nə gələcəyini yalnız yaradan bilər. Biz buradan səslənə bilərik ki, sizin vəziyyətinizi nəzərə alaraq, husus olaraq donor olmaq istəyənlər belə müraciət edə bilərlər. Həmin verdiyiniz məbləği uşağınızın müalicəsində, əməliyyatında bir köməkliyi olar sizin üçün. Allah köməkliyiniz üçün. Valideynin xoşbəxtliyi övladını qucağına aldığı gündür. Bədbəxtliyi isə öz əlləri ilə torpağa tapşırdığı gün. Pərvizin istəyi yalnız yaşamaqda, ümidi də yardımsevər insanlardır. İstədiyin bir şey var? Yaşamaq istəyirəm, başqa işləyəm. Unutmayaq ki, yalnız yaşamaq deyil, yaşatmaq da vacibdir. Azərbaycan xalqından dəstək istəyirəm, xeyriyə istəyirəm, bir evladım var, ona kömək eləsin bizə. Əslində, biz buradan danışırıq və səsləniş edirik insanlara, ancaq birinci növbədə mən istəyərdim ki, bəzi aidiyyatı qurumlar, təşkilatlar diqqətli olsunlar. Çünki, bilirsiniz, bəlkə də hansısa öz vəzifəsini, ölkəsindən doğru gələ bilməyən insanların günahı var bu problemdə.
Gəlin bir daha diqqətli olaq və biz Fərbizlə bağlı kampaniyaya davam elətdirəcəyik. Son nəticəyə qədər davam elətdirəcəyik və istəmirik ki, bu nəticənin sonunda biz Fərbizlən pis xəbər eşidək. Bir daha hər kəsdən xarş edirəm. Bank hesabını təqdim edirik. Ekranı görürsünüz hal-hazırda. Ekranın sol güncündə. Və bizim əlaqə telefonumuz 244-11-99-024-dənə. Bu nömrəyə əlaqə saxlayıb siz yardım istəyinizi bitirə bilərsiniz. Və yaxud da Region TV-nin baş ofisi Bakıdadır və Bakıda Region TV-nin ofisinə gedə bilərsiniz və orada yardım eləmək istədiyinizi bildirə bilərsiniz. Orada şəffaf qutuya yardım eləyə bilərsiniz və o cümlədən də rayonlarda olan, regionlarda olan 6 televiziyaya gedə bilərsiniz. Bunlar elə birinci növbədə olaraq Şəklin kanalı televiziyası, Gəncənin Kəpəz televiziyası, Qubanın regional televiziyası, Yevlağın El televiziyası, Lənkəranın Canım televiziyası və Tovuzun Türkiyə televiziyası da. Hansı ki, bunların 5-ində hal-hazırda bizi canlı izləyirsiniz. 6 televiziyanın ümumiliyyədə canlı efirindəyik və 6 televiziyada bizi izləyən insanların təxmini sayını və tamaşaçı kütləsini nəzərə alsaq, bu demək biz bu problemi hal-hazırda milyonlara bildiririk, milyonlara səslənir. Ancaq milyonlardan hər bir xəbər yoxdur, nəticə yoxdur. Bu Azərbaycanın problemidir əslində, çünki biz kiməsə yardıma ehtiyac olan varsa ona yardım etməyə öyrəşmiş bir halıdır. Azərbaycan tarixində bunun bir çox örnəkləri var, nümunələri var. Fərq yoxdur hansısa. Bu, sadəcə olaraq bir insanın yaşamaq istəyidir və bu barədə biz sizdən yardım istəyirik. Bu insan heç bir əlavə qayğısı ilə bağlı yardım istəmir. Sadəcə olaraq deyir ki, məni yaşadın, ölmək istəmirəm. Və çox təəssüf ki, Pərviz, eşidirsən indi hal-hazırda bizi və bizi görürsən və mən bunu demək məcburiyyətindəyəm. Çox xərc edirəm ki, psixoloq sənə çalış təsir eləməsin və özünü ələ al. Biz məcburuq bunu demək, çünki Azərbaycan tamaşaçısı hələ ki, bu reaksiyanı verir bu məsələyə. Yəni, reaksiya verən insanlara da minnətdarıq düzdür. Bu, demək deyil ki, heç bir məbləq yığılmayıb, amma yığılan məbləq qənaətbəxş deyil. Çox cüzi məbləqdir. Yəni, bu, belə deyək, Pərvizin əməliyyatının həyata keçirilməsi üçün çox az məbləqdir. Ona görə də biz insanlara dəfələrlə səslənməyə məcbur oluruq, baxmayaraq ki, heç bir nəticə əldə eləyə bilmirik və çox cüzi nəticələri biz görürük. Yenə də, belə deyək, diqqətindən kənarda qoymayan, diqqətini əsirgəməyən tamaşaçılarımıza minnətdarıq. Media çevirdən bir kollecdən tələbələr, belə deyək ki, kömək eləmək istəyirdilər, onlara hesab nömrələrini təqdim etdik. Kim belə deyək, bir addım irəli gəlmək istəyirsə, 10 addım onlara qarşı gedərik ki, belə deyim, onların qarşısına gedərik ki, tək ki, belə bir xeyxa əməli görək və biz Pərvizə kömək eləyə bilək. Bir daha bildirək ki, əgər Pərvizə yardım eləmək istəyirsinizsə, bir bacı cəld olun, heç olmazsa. Yəni, onun üçün vaxt qızıldır. Hər itirilən gün bir qızıl xərcləyir Pərviz, canından bir qızıl xərcləyir. Artıq onları geri qaytarmaq olmayacaq get-gedə. Yəni, onun bədəni zəifləməyə doğru gedir. Onun, belə deyim, orqanizmi artıq o ciyəri qəbul eləmir, müalicəyə tabi olmur. Təəssüflər olsun ki, bundan öncə də keçirdiyimiz bir aksiya məhz bu cür, belə deyim, davam eləmişdir. Biz tamaşaçılarımıza bu barədə danışmışdıq. Hətta efirimizə doktorlar dəvət etdik. Bu barədə mütəxəssislərin də dilindən eşitdik. Mütəxəssislər də öz yanaşmasını etdi, amma bir nəticə əldə edə bilmədik. Yenə də eyni vəziyyəti yaşamağa davam edirik. Təəssüf ki, belədir. Məsələnin verilişini sonuna qədər diqqətə saxlayacağıq, xatırlayacağıq və o cümlədən də gələn həftədə bu kampaniyanı davam etdirəcəyik. O cümlədən də bir daha istəyirəm ki, vurğulayaq ki, 244-11-99-024, 244-11-99 bu telefon bizim əlaqə nömrəmizdir. Yəni, bu nömrə, yəni, sizə vurub, bizə canlı bağlana bilərsiniz. Və əgər yardım eləyə bilmək istəyirsinizsə, elə indi də bunu bildirə bilərsiniz. Və yaxud da istəmirsinizsə, bank hesabına götürə bilərsiniz. Yəni, adınızın çəkilməsini də istəmirsinizsə, bu da mümkündür. Anonimliyi qoruna bilər. Yəni, əgər kimsə savab qazanmaq istəyirsə, buna sadəcə olaraq sevinə bilərik biz. Bəli. İstəyirəm ki, gəlin anonslarımızı izləyək. Bir saat yarım ərzində artıq müəyyən bir müddəti yerdə qoymuşuq. Artıq 14.14 və 15.30-a qədər, saat 4-ün yarısına qədər yaşamaq gözəldir də. Hansı mövzulardan söhbət olunacaq, kimlər qonağımız olacaq, hansı xəstəliklərdən söhbət eləyəcəyik, hansı mövzular qabardılacaq və hansı suallara siz cavab tapa biləcəksiniz, bunu biləsiniz, sonra qaydaq studiyaya, anonslar. Bir çox insan bu problemdən əziyyət çəkir. Uroloji xəstəliklər barədə mütəxəssis bütün suallara aydınlıq gətirəcək. Getdikcə artan problem kişi sonsuzluğu. Buna gətirib çıxaran səbəblər müayinə və müalicə yolları. Mütəxəssis bu barədə istənilən sualınıza cavab verəcək. Azərbaycanın bir nömrəli ailə sağlamlıq proqramını qaçırmayın.
Və artıq, studiya. Bəli, anonslarımızı izlədik, vaxt itirmədən doktorumuzu bura dəvət edəcəyik. Amma əvvəlcə mən bir məsələni qeyd edeyim, sonra Yaşılma Gözəldir Herbaflora'nın sponsorluğunu izləyirsiniz. Herbaflora barədə də məlumat verəcək birazdan, diqqətiniz bizdə olsun. İndi isə bura həkimlərimizin gəlməsinə vaxtdır. Birinci həkimimizi dəvət edirəm. Uroloq, androloq Elxan Sadıqov. Buyursun studiyaya. Hoş geldiniz doktor. Buyurun. Tamaşaçılarımıza söyləyək ki, bugün bizim qonaqlarımız Gəncədəndir. Gəncə Müalicə Diagnostika Mərkəzindən. Bu mərkəz barəsində də sizə məlumat verəcəyik, doktorlarımızla danışacaq və elə məhz həmin xəstəxanadan təşrif buyurublar. Söyləyək ki, bu bölgə üçün xüsusidir bu xəstəxana. Çünki, belə deyim, ən müasir avadanlıq burada, belə deyim ki, quraşdırılıb, ən müasir xəstəxanadır, müasir tibb personalı var. Siz istədiyiniz problemləri gedib həmin xəstəxanada həll edə bilərsiniz və ən əsası odur ki, sizə yaxın olan bir ərazidə bunu gedib eləyəcəksiniz. Artıq paytaxta üz tutmayacaqsınız, uzaq şəhərlərə getməyəcəksiniz. Məhz sizin yaxınlığınıza, hətta Gəncə Müalicə Diagnostika Mərkəzində ürək əməliyyatları həyata keçirilir. Bu, heç də sadə səslənəcək bir şey deyil. Bəli, ürək əməliyyatları həyata keçirilir və hətta doktorlar efirimizdə qonaq olduğu zaman çox maraqlı söz söylədilər. Dedilər, hətta ürəyinizi belə deyək, təmir edirik. Yəni, sizin ürəyinizdə hansısa bir problem yaranacaqsa, mütləq həmin doktorlar sizin köməyinizə çatacaq. Gəncə Müalicə Diagnostika Mərkəzi barədə biz danışmışıq və kifayət qədər məlumat vermişik. Niyə qədər ancaq mən bir daha gedirmək istəyirəm ki, bax, həmin mərkəzə müraciət etmək istəsəz, əlaqə telefonlarını görəcəksiniz və ünvanı görəcəksiniz birazdan efirdə və həkimimiz də artıq studiyada və söhbətimizə başlaya bilərik. Bugün uroloji, androloji mövzulardan danışacağıq. İki problemlərdə, belə deyək də, iki cins xəstəlikləri, o cümlədə böyrək problemləri, böyrək sidi və ümumiyyətlə, bütün bu mövzularla bağlı zəng vura bilərsiniz. Əgər hansısa problem varsa çəkinməyin, anonimliyi qorumaq mümkündür. Zəng vurun, adınızı deməyin, biz səhifərə qoşaq probleminizi həll edək. Yəni, adınızı yerinizi saxlaya bilərsiniz. Vaxtınız xeyir olsun. Çox danışıq edəyəsən, biz mən çox xahiş edirəm, sonra bizə bir qəşəyən bir çay gəlmək daha. Alar mı? Sakitləşdirici çay. Hörmətimi edəcəm bana. Aha, doktor necəsiz? Çox sağ olun, təşəkkür edək bizi dəvət edədiyinizə görə. Hər şey yaxşıdır, şükür. Aha, Gəncə Müalicə Diagnostika Mərkəzində biz hər dəfə danışırıq. Ümumiyyətlə, bu mərkəzin fəaliyyəti barədə söhbət edəndə həqiqətən qürurlanırıq. Çünki bölgədədir bu mərkəz və bu şərait bölgədə yaradılıb. Bu, əslində, Azərbaycan səhiyyəsinin bir uğurudur. Mən çox istəyərdim ki, digər bölgələrdə də artıq belə bir xəstəxanalar fəaliyyəti başlasın. Çünki həqiqətən də belə baxın, insan fəxr edir ki, artıq bizdə hansı ki, bayaq əvvəllər paytaxtda bunu təsəvvür eləməyə çəkilir. İnsanlar gedirlər Türkiyəyə, ora-buraya, orada görüb gəlirlər ki, filan yerdə belədir xəstəxana. Artıq paytaxtda nəinki bölgələrdədir. Biz bugün CD problemləri, CD daşları, böyrək daşları, bu problemlərdən danışırıq. Prostat vəzi xəstəlikləri, kişi sonsuzluğu. Belə xəstəliklər hansı səbəbdən yaranır kişilərdə? Ümumiyyətlə, bu düzgün, qeyri-düzgün həyat tərzi nəticəsidir, yoxsa bir maddələr mübadiləsinin pozulması nəticəsidir, yoxsa bir irsik keçən problemdir? Təşəkkür edirəm. İlk öncə sizin sözünüzə bir qüvvət kimi demək istəyirəm ki, bəli, bugün artıq bizim regiondan paytaxta, ümumiyyətlə, hansısa bir digər ölkələrə xəstə axını əhəmiyyətli sürətdə azalmışdır. Demək olar ki, yox səviyyəsindədir. Çünki klinikamızda bugün dünyada tətbiq olunan ən müasir müayinə və müalicə metodları bütün sahələrdə olduğu kimi urologiyada da tətbiq olunmaqdadır. Ona görə də artıq xəstələrin hansısa bir yer getməyinə doğrudan da ehtiyac yoxdur. Ev öz yaxın evlərinin içərisində belə desək, bütün deməli lazım olan səviyyədə həm müayinəsini, həm də müalicəsini almaq iqtidarındadırlar. Sizin sualınıza gəldikdə bizim ümumiyyətlə urologiya çox üzr istəyirəm. İndi bizim reklam pastamız var, bu salonumuzu aldım, sonra davam eləyəcəyik. Mən bir daha gəlirim ki, bizim bugün mövzumuz uroloji problemlərdir, böyrək problemləri, böyrək daşları, CD daşları, prostat problemləri. Bu mövzularla bağlı hansısa sualınız varsa diqqətiniz bizdə olsun. İndi reklam fasiləmiz var, ancaq yenə zəng vurun və reklamdan sonra biz sizə efirə qoşacaq. 244-11-99 bizim nömrəmizdir 024-nə və ekranın bu bir tərəfində isə siz Gəncə Müalicə Diagnostika Mərkəzinin əlaqə telefonlarını və ünvanını görürsünüz. Orada birbaşa müraciət etmək istəsəniz, buyurun, vaxt itirməyin. Ancaq indi isə reklamlardır, Yaşama Gözəldir Region TV-nin və 5 bölgə televiziyasının efirində canlı izləyirsiniz və istədiyiniz mövzuzə uyğun suallarla müraciət edə bilərsiniz. Reklamlar.
Bir daha tamaşaçılarımıza söyleyeyim, verilişimizi Herba Flora'nın sponsorluğuyla izleyirsiniz. Efirimizdə isə uroloji-androloji problemlerden danışırıq. Söyleyeyim ki, hazırda siz ekranda Herba Flora'nın məhsullarını görürsünüz. Yəni, insanlara necə xidmət edirlər, hansı məhsullarla xidmət edirlər. 15 ildən çoxdur ki, Herba Flora fəaliyyət göstərir və dərmansız müalicənin üzərində dayanmağa çağırır insanları, bitkilərlə müalicə olmağa çağırır. Mən doktorumuza da dəmləmişəm çay, sedativ çay dəmləmişəm. Doktor sakitləşdirici çaydır. Yuxunuz gəlsə mənlik deyil, Herba Flora'ya deyərsiniz. Tamaşaçılarımıza isə söyləyək ki, hazırda bir çarx izləyəcəyik. Şükürlər olsun, son dövrlər Azərbaycanımızda mütəxəssislər artır. Bunların sayı artmaqdadır və sevinirik ki, bu belədir. İnsanlar artıq müraciət etmək üçün doğru ünvanlar seçə bilirlər. Və hazırda, belə deyək ki, həmin çarx izləyək, insanlar bu problemləri varsa kimlərə müraciət etməlidirlər? Onlardan biri Seymur Mehdiyevdir. Peşəkar həkim, Türkiyə və Amerikada təcrübə keçmiş uroloq-androloq Seymur Mehdiyev böyrək daşlarının endoskopik, prostat böyüməsi, adenomasının qapalı müalicəsi, kişi sonsuzluğunun əsas səbəblərinin olan varikosial damar genişlənməsinin mikroskopik müalicəsini aparıb. Bu problemlərdən əziyyət çəkənlər 055-244-4430 nömrəsi ilə əlaqə saxlaya bilərlər. Reklamlarımızın sizi daha doğrusu Seymur Mehdi vardır, məlumatınız oldu və keçirik söhbətimizə. Bugün böyrək problemləri, böyrək daşları, prostat problemləri, ümumiyyətlə sidik yolların problemləri bu mövzudan söhbət gedəcək. Bu uroloji mövzular barədə hansı sualınız varsa canlı yayında ünvanlaya bilərsiniz və yer gəlmişkən deyək ki, artıq zəhinlər gəlmədi, biz bir saniyənin sonra onları qoşacaq. Başlayaq bu problemlərin kökündən. Əvvəl qeyd edelim ki, mövzumuz həddən artıq böyük mövzudur. Ona görə mən tamaşaçılardan xahiş edirəm ki, mövzuya qədər suallar versinlər ki, biz onlara maraqlandıran suallara birbaşa cavab verək. Elə birini qoşaq mı? Bir, istəyirsiniz, mən bir qədər məlumat verim, sonra gəlirəm. Buyurun, mən. Gözləyəcəklər, gözləyəcəklər. Bir də gördü, turpkanı götürüb gəldi üstünüzə. Alo. Alo. Sağ olun. Hər vaxtınız xeyir. Hər vaxtınız xeyir olsun. Siz adınızı vermək istəmirsiniz. Problem yoxdur, anonim qalsın. Nədir problem, nə olub? Həkimə də sualım, mənim böyrəyimdə 30 yaşım var. Aha. Kristallaşma gedir böyrəyimdə. Kristallaşma gedir. Yəni, deyir, malicə zat yazır, deyir, duz zat yemir. Amma o duzdan imtina eləyə bilmirəm. Duz deyirlər, duz yemeyin, deyirsiniz ki, yox, yiyəcəm. Bir də hamilə vaxtı təzyiqim qalxır, üzr istəyirəm. Aha. Doktor, sualınız var mı əlavə? İndi hamiləliniz var mı? Necə? İndi hamiləliniz var mı? Yox, istərdim. Mən təzyiq qalxır, əməliyyat olunuram. Birinci uşaqda yəni əməliyyat oldum 7 aylıq. Aha. Yəni hamiləlikdə bu daha ciddi fəsad verir. Belə demək istəyir yəqin xanımımız. Bir də böyrəkdə kristallaşma gedir. Bu nə vaxtdan gedir? Ağrı var mı ümumiyyətlə? Ağrınız olur mu? Yox. Bəs haradan bilirsiniz ki, kristallaşma gedir? Analiz vermişsiniz nəticəsində? Hamilə dövründə aparıb yoxlatdırmışıq, analiz vermişik. Aydındır, minnətdaram. Kristallaşma gedir, təzyiq qalxır. Aha, minnətdaram sizə zəngin üçün. Diqqətiniz bizdə olsun. Təşəkkürəm, suala görə. Doktor, çox üzr diləyirəm. Mən sizin digər həkimizə dəvət edəyək, sonra bərabər qalmıyor. Doktor yoldaşımızı İqbal Rızaevi bura dəvət edəyək və ardından tamaşaçılarımızın suallarını cavablandıraq. Buyursun studiyaya. Buyurun. Xoş gəlirsiniz. Artıq buyurun. Xoş gəlirsiniz. Buyurun, eynəşin. Mikrofon zəmin olsun. Və tamaşaçılarımıza bir dəhə söyləyək ki, biz uroloji-androloji problemlərdən danışırıq. Xanımlarımıza zəng eləyə bilərlər. Əgər böyrəkləri ilə bir problem yaşayırlarsa, böyrək daşları ilə bağlı, sidik daşları ilə bağlı problemləri varsa, buyura bilərlər. Belə deyim, 2-2 doktorumuz var böyrək problemlərlə danışacaqlar. Və bir daha gedirəm ki, həm məhz Elxan həkimə və İqbal doktor, məhz Gəncə Müalicə Diagnostika Mərkəzinin həkimlərdir, uroloq-androloqlardır və indi biz bundan əvvəlki tamaşaçının sualına cavab verirsə, orada ameliyyəsi çünki zənglər gəlməkdə davam edir. Deyirdi ki, böyrəyində kristallaşma gedir və təzyiq məsələsi. Xanımın sualına cavab olaraq demək istəyirəm ki, hamiləlik vaxtı təzyiqin qalxması bu böyrəyin problemi deyil, hamiləlik nefropatiyası deyə bir şeydir. Bu böyrəyin xəstəliyi deyil.
sadəcə orqanizmin hamiləliyə verdiyi bir reaksiyadır, əks reaksiyadır. Onu böyrək xəstəliyi sayılmır. Ona görə onunla ümumiyyətlə urologiya məşğul olmur. Aha. Qaldı kristallizasiya olması barəsində bunlar bir qədər dərin yoxlama lazımdır. Doğrudan da bu insan xəstədir, ümumiyyətlə uroloji bir xəstəliyi varmı, yoxsa yoxdurmu? Müayinə olunmalıdır əslində. Məsələn, burada müayinədə də çıxıb ki, kristallaşma var da, bunun kökündə nə ola bilər, ümumiyyətlə? Biz ona icazə versəz, onun hər halda bu qədər danışacaq bu barədə, geniş danışacaq daşların yaranması barəsində. Təbii. Onun hər halda sualın cavabını xanım ondan tapa bilər. Başlayaq, ondan başlayaq. İcazə versəz, biz bu barədə danışaq. Aha, buyurun, buyurun, buyurun. Bugün Azərbaycanda ümumiyyətlə böyrək daşlanacaq endemik zonadır. Ha. Yəni Azərbaycanda böyrək daşları digər götürsək, məsələn, digər ölkələrə nisbətən daha çoxdur. Səbəbləri nədir? Səbəblər barəsində mən sizə danışacağam. Birincisi, Azərbaycan quru istiqlimi var. Quru istiqlim olan ölkələrdə daşların əmələ gəlmə tezliyi daha çoxdur. İkinci, sularımızda maqnezium elementinin çatışmamasıdır. Xüsusən dağ rayonlarında maqnezium elementinin çatışmaması, hansı ki maqnezium elementi kalsiumun antagonisti olaraq kalsium duzlarının çökməsinin qarşısını alır. Normalda maqnezium çox olarsa daşlar əmələ gəlmir. Bundan başqa, biraz tez bu. Bundan başqa bizim insanların daha çox bir tərəfli qidalanması, ət məhsullarından xüsusilə çox istifadə etməsi, Azərbaycan əhalisi ümumiyyətlə ət məhsullarından çox istifadə etməsi, bunlar da daşların yaranmasına səbəb olan bir hallardır. Ət məhsulları çox istifadə etməsi. Və digər xəstəliklər var ki, bəli, digər paralel xəstəliklər var ki, məsələn, qalxana bənzər ətraf vəzi xəstəliklər, bağırsaq xəstəliklər və s. bunların hər biri öz-özlüyündə daşların yaranması üçün şərait yaradan faktorlardır. Amma tək bunların olması daş yaranması üçün kifayət eləmir. İndi mən sizdən bir şey soruşmuş olacağım sizdən. Deməli, bu kristallaşma dedik də biz. Kristallaşmanın səbəbləri müxtəlif ola bilər. Aydındır. İndi xanım... Səbəblər hədir. Xanım yoxladı, deyirlər, var. Bəli. Amma indi gəlin keçək bu məsələyə. Kristallaşma böyük bir təhlükənin siqnaldır mı? Yəni, yerində həmin problemi həll eləmək olarmı ki, bu davam eləməsin? Ümumi kristallaşma, əgər bir xəstə haqqında biz tam məlumat olmadan ona tam məsləhət verməyimiz çox da düzgün deyil, amma ümumi məsləhətlər daim olaraq maye miqdarını bol içmək, biz veriliş boyunca bunu dəfələrlə qeyd edəcəyik ki, əgər böyrəklərinizi qorumaq istəyirsinizsə, maye qəbulunuz çox olmalıdır, bol maye qəbul etməlisiniz. Xüsusilə yay aylarında... Bu profilaktik bir təzirdir. Bəli, xüsusilə yay aylarında daşların əmələ gəlmə səbəbi nədir? Biz daha çox tərlə maye itirdiyimizə görə sidiyin miqdarının azalması, sidiyin qatılaşması və onda həll olan daş əmələ gətirən maddələrin konsentrasiyasının çoxalması sidik daşların əmələ gəlməsində ilk rolu oynayan bir hallardır. Amma daşların özünün də xarakteri, tərkibi müxtəlif olduğuna görə müxtəlif daşlar var bildiyiniz kimi. Onun da əmələ gəlmə səbəbləri və mexanizmi tam fərqlidir. Hansı daşların əmələ gəlməsindən asılı olaraq. İndi keçək digər məsələyə, deyək ki, böyrəkdə daş əmələ gəlir və bu doktor, daşı müalicə etmək lazım. Burada bəli, biz böyrəkdə daş əməliyyatı. Biz deməli, qeyd edelim ki, son 10 il ərzində urologiyada cərrahi müalicə texnikası çox həddən artıq inkişaf etmişdir və çox şükür olsun ki, bu bizim respublikamıza çox tezliklə gəlib çatmışdır. Son 10 ilə yaxındır Azərbaycanda bu əməliyyatlar aparılır. 4 ildə Gəncə şəhərində biz bu əməliyyatları apardıq. Endoskopik olaraq böyrək daşlarının xaric edilməsi. Yəni bu nə deməkdir? Heç bir kəsik olmur. Yalnız 1 sm-lik bel nahiyəsində bir kəsikdən gördüyünüz kimi endoskopun köməklə böyrəyə daxil olunur. Daşın... Böyrəyi də kəsim keçirsiniz böyrəyin içində. Bəli, bəli. Böyrəyin içərisinə keçilir. Yalnız 1 sm-lik bir kəsikdən böyrəkdə deməli olan daşın ölçüsündən asılı olmayaraq. İndi mən sizə bir sual verim. Buyurun. Məsələn, bir çox izləyicilər də maraqlanır. Məsələn, endoskopik üsulla böyrəyi kəsib girdiniz içəriyə. Böyrəyin bərpa olma prosesi nə qədər olur sonra da? Mən xüsusi qeyd edəcəm. Deməli, birincisi, bu əməliyyatların, məsələn, açıq əməliyyatlara nisbətən üstünlüyü nədədir? Hər halda burdan sualınız cavab da olacaq. Açıq əməliyyatlarda bildiyiniz kimi böyük bir kəsi yaparılır. Bəlim. Bütün qatlar kəsilir, əzələlər, hər şey kəsilir və xəstələr uzun müddət bu əməliyyatın ağrısını yaşayırlar, belə desək. Yaxın və uzaq, yaxın və uzaq olaraq, yaxın hallarda əməliyyatdan sonraki dövrdə xəstələrin uzun müddət ağrıları olması, ağrı kəsilərdən çox istifadə edilməsi, qan itirmənin olması və s. Çox üzr istəyirəm. İrandan bizə zəng vurublar. Görə problem nədir? Alo. Salam. Ərbatınız xeyir. Yorulmuyorsunuz, sağınız yaxşıdır. Çox sağ olun. Minnətdaram. Siz yaxşı olun. Sizə çox sağ olun. Buyurun. Dirivizə qurban. Əslində biz İrandan həm yerlərimizi Azərbaycanların səsini işləyəndə çox sevinirik. Minnətdaram siz. Buyurun, problem nədir? Çünki mənim ödümdə daş var. Burada da mən analizada keçmişəm. Bilmiyəm onun çarəsi nə mənədir. Ona görə biraz
Dadı əkişki sarıblar, deyirlər çox çıxqıladı. Çox kiçik deyən daşınız. Aha. Çox kiçik idi daş. Ağrı verir mi? Yok, yok, əslən ağrı vermir. Ağrı vermir, sadəcə olaraq kiçik yani, ölçü daşlar. Nə qədərdir demişlər sizə? Neçə millimetrdir? Təqribən... bir çox balacayım. Çıqqılı, hə? Ama... Bəli, çox çıqqılı. Bir, yani sizi bir... narahat eləmir bu daş. Əslən, bəzi yol məsələn müzisəm, gərimə deyərək o bir. Gərim olur. Gərim olur. Çox da böyrəklə bağlı olmaya bilər bu əlamətlər hər halda. Vallah, gəlin belə deyədim, mən minnətdarım zənginiz üçün, indi biz burada araşdıracı yürüb nə problem ola bilər? Çox kiçik bir daşdır deyir, belə bir ağrısı yoxdur deyir, amma indi biz bunu iki tərəfli yanaşalım məsələyə. Birinci, o daş orada qalarsa, böyüməyə bilərmi, elə qalsın orada, sakit dursun, dəyməyək. İkinci, əgər qalmasın, təcili çıxarmaq lazımsa, nə etməlidir və yaxud əgər əməliyyatsız onu çıxarmaq mümkünsə, nə edə bilər? Bax, baxın, əlləriniz ağrımasın. Təşəkkür edirəm. Çox sağ olun. Çox sağ olun. Əcəb. Sağ olun. Bütün Cənubi Azərbaycan, bütün İranda yaşayan həm yerlərimizi, bütün azərbaycanlılarımızı salamlayırıq, öpürük, bağrımıza basırıq sizi. Çox sağ olun, minnətdar izləyirsiniz. Daşın əgər böyrəkdə varsa, heç bir simptom vermirsə, sadəcə deyək ki, ultrasəs müayinəsində aşkarlanmış bir daşsa, sidi infeksiyası yoxsa, ağrısı yoxsa, böyrəkdə uradinamika pozunluğu deyirik, yəni genişləmə bir yoxdursa, sadəcə o daşı izləmək olar. Heç bir müalicə etmədən ümumi məsləhətlər veririk xəstələrimizə olanda daha çox su için, daha çox hansı mübadilə pozulursa təyin olunur, ona qarşı dieta, yəni pəhriz verilir. Bu daşın böyüməsini qarşılamaq lazımdır sadəcə olaraq. Yəni ona bir müdaxilə etməyə gərək görmürəm. Müdaxilə etməyə gərək yox. Xeyr. Belə daşlar belə də əl dəymədən necə sürətlə böyüyə bilər? Məsələn bu böyük bir problem yarada bilərmi? Çox fərdi bir məsələdir, çox fərdi bir məsələdir. Elə bir insan ola bilər ki, onda ümumiyyətlə böyüməz, amma elə adam ola bilər ki, 3 ayın ərzində çox böyük daşa çevrilər. Bunu o necə hiss edəcək, ağrı yəni? Mübadilə pozunluğunu, insanın əgər hər hansı bir mübadilə pozunluğu varsa, doğrudan da əvvəllər daş əmələ gətiribsə, onda bu daşın sürətlə böyümə ehtimalı var. Amma ultrasəs müayinəsində kiçik bir daş tapıldı, bunun heç bir əgər əlaməti yoxdursa, bunun üçün çox da narahat olmağa dəyməz. Böyrək üçün bir zərər vermirsə, dəyməz narahat olmağa. Minnətdarım sizə. Doktor İqbal bəyinə mən istəyirəm soruşum. Məsələn, siz bu endoskopik əməliyyatları keçirirsiniz də gənclərdə. Belə əməliyyatlarda, məsələn, bir xəstə gəldi sizin xəstəxanaya, belə bir əməliyyat elədiniz və evə getdi. Tam sağalma müddəti, təxminən nə qədər vaxtı bu müalicə qurtarır, bitir? Yəni, tam doktordan iş qurtarır. Təşəkkür edirəm. Yəni, həmkarımın da qeyd elədiyi kimi bu endourologiyanın son nailiyyətləri demək olar ki, yəni Avropa ölkələrində hansı qaydada tətbiq olunmuşdursa, bugünkü gündə Gəncə Müalicə Diaqnostika Mərkəzində də yəni eyni qaydada tətbiq olunur. Bunun əsas üstünlüklərindən biri, yəni xəstələrin xəstəxanada qalma müddətinin qısalması ilə əlaqədardır. Yəni, belə deyək də, əvvəllər, məsələn, açıq əməliyyatlar vaxtı, məsələn, böyrək daşı xəstəliyinə görə aparılmış, yəni açıq əməliyyatda xəstələrin xəstəxanada qalma müddəti 10 gündən daha artıq idisə, əgər yəni bir başqa bir fəsadlar olmamış halda, indiki şəraitdə isə, yəni hətta iri böyrəyin bütün toplayıcı sistemini dolduran bir daşın belə endoskopik yolla, yəni çıxarılması ilə əlaqədar olaraq xəstələrin qalma müddəti cəmi 3-4 gündür. 3-4 gündür? Bəli, 3-4 gün qalır və onlar deməli xəstəxanadan evə yazıldıqdan sonra adi həyat rejiminə, iş rejiminə daxil ola bilirlər. Gəlin, yəni bu pəhrizlər filan nəzərdə tutursunuzmu? Yoxsa necə lazımdır elə həyat şəraiti davam eləyir? Bəli, deməli indiki şəraitdə ilkin olaraq, yəni daşların ilkin klinik əlamətlərinə görə bir və ikinci bir tərəfdən də, yəni xaric olunmuş daşlar müvafiq deməli kimyəvi, biokimyəvi analizlərin aparılması üçün göndərilir. Onların dəqiq yəni tərkibi aydınlaşdırılır və ona uyğun şəkildə metafilaktika deyilən bir tədbir həyata keçirilir. Yəni həmin daşların təkrar əmələ gəlməməsi üçün onlara müvafiq bəli pəhrizlər təyin edilir. Bu sizə vacib məsələdir. Məsələn, qeyd edəyim, icazə versəydiniz. Bu perkutan əməliyyatları ümumiyyətlə urologiyada böyük... Bu əməliyyatlara perkutan deyirlər. Perkutan nefralitotomi əməliyyatı deyilir. Bu, urologiyada böyük bir perspektivlər açdı. Yəni, vaxtilə böyrəklərin tam toplayıcı sistemi, tam mərcanvari daşların cərrahi müalicəsi demək olar ki, mümkün deyildi. Yəni, böyrəklər itirilirdi.
Amma bu gün çox dediyim kimi 1 santimetre cəmi kəsikdən girməklə eyni zamanda hətta 2 tərəfli börək daşlarını bir seansda əməliyyat etmək imkanımız var. Və bu doktor da qeyd elədi, üstünlüklərindən biri əməliyyatın çox ağrısız olması. Yəni xəstə bir gün cəmi bir dəfə ağrısızlaşdırıla bilir. Siz lokal anesteziya mı olur? Xeyr, ümuman anesteziya da aparır. Sadəcə olaraq əməliyyatdan sonraki ağrısızlaşdırmaya ehtiyac olmur bu xəstədə. Yalnız 1-2 dəfə əməliyyatdan sonra ağrısızlaşdırılır. Xəstə səhər üçün gəzir, 3-4 gün sonra inanın ki, işə çıxırlar xəstələr. Mən sizdən bir şey soruşum da. Məsələn, deyək ki, bu bir tərəfin böyrəyini siz əməliyyat elədiniz bu yolla, endoskopi üsulla və böyrəyi yarıcı girişinə dağıtdı, çıxdı. Yəni bu böyrəyin üzərində əməliyyat gedib də. Həmin günlər ərzində əməliyyatdan sonra həmin böyrəkdə fəaliyyət davam edirmi, yoxsa müəyyən müddət o işləmir? Davam edir. Orada heç bir problem yoxdur. Eyni zamanda mən sizə qeydəm, iki tərəfdə biz əməliyyat edə bilirik. Hər iki böyrəkdə işləyir, yəni heç bir problem yoxdur. Eyni vaxtda iki tərəfi də əməliyyat edə bilirik. Bir seansda iki böyrəyin əməliyyatını aparmaq mümkündür bu üsulla. Ona görə bu üsul çox üstün bir üsuldur. Və mən bir məsələni qeydim ki, bax bütün bu danışdığımız mövzu Gəncədə aparılır. Gəncədə bir bölgədədir, Azərbaycanın bir bölgəsində. Gəncədə müalicə diaqnostika mərkəzində bax bu problemləri siz həll edə bilərsiniz. Əvvəllər bu üçün cəmaət gedirdi. Bakıya, oradan gedirdi xarici ölkələrə. Hazırda elə efirimizdə də qonaqlarımız Gəncə müalicə diaqnostika mərkəzinin doktorları İlxan Sadıqov və İqbal Rzayevdir. Qədələdən zəngimiz var. Kim zəng vurub bizə? Alo. Alo. Alo, salam əleyküm. Biz kimlə danışırıq? Leyla xanımla, Qəbələdən sizi narahat edirəm. Çox gözəllik. Həyəcandan öz adınızı unutdunuz deyəsən. Buyurun. Leyla xanım, narahat olmayın, həyəcanı itirin, təmiz. Buyurun. Həkimə sualım budur ki, məndə sidikdə mikrob çıxıbdı. Yəni bunu əstirmək necə məsləhətdir, deyil. Böyrəyə nə kimi ziyanı var? Sizdə əlamətlər varmı, yəni buna aid bir əlamətlər varmı? Göynəmə belə olur. Tez-tez mi təkrarlanır, yəni il ərzində bir neçə dəfə təkrarlanır mı? Hardasa 3-4 aydan bir, bəli. Mütləq sidin əkilməsi lazımdır sizə, mütləq. Və mütləq də böyrəklərin ultrasəs müayinəsi aparılması vacibdir. Nəyə görə? Xüsusilə qadınlarda biz qeyd edək, daşların bir növü olan triple fosfat daşlar dediyimiz infeksion daşlar ola bilir. Xəstənin heç bir əlaməti olmaz, sadəcə sidin infeksiyasının əlamətləri olur. Amma yoxladıqda böyrəklərində çox böyük ölçüdə daşlar tapa bilir. Və aparılan müalicələr onca effekt vermir. Mütləq böyrəklərin yoxlanması, əgər daş varsa, o daşların təmizlənməsi, ondan sonra bəli, siz bu infeksiyanın, ona görə biraz daha geniş müayinə olmanıza ehtiyac var. Leyla xanım, müayinə istəyirəm ki, alın. Buyurun. Anam da böyrək daşlarından əməliyyat olunub, bacımda da daş var. Yəni məndə olmaq riski nə qədərdir? Ümumiyyətlə genetik irsi faktorların rolu vardır burada. Çünki ümumi mübadilə pozunu olan ailələrdə daş əmələ gəlmə prosesi daha üstün olur və əgər yaxınlarınızda daş varsa, sizdə daşın olması ehtimalı digər nisbətən daha yüksəkdir. Ona görə mütləq müayinə olmanız lazımdır. Və bir məsələ qeyd edim. Leyla xanım, diqqətiniz bizdə olsun. Deməli, bütün bu tibbi proseslərlə bərabər siz təbii yollarla böyrəyinizdə olan problemləri aradan qaldıra bilərsiniz. Bu böyrək çayları ilə mümkündür. Hansı ki Herba Flora bu çayları təqdim edir. Həqiqətən də deyir, yəni bu bir reklam vasitəsi deyil. Bu sırf həqiqətən də biz olan məsələni deyirik ki, bu təbii üsullarla müalicədir və böyrək çayları deyəndə siz deyə bilərsiniz ki, onun içində nə var ki, bu böyrəyə kömək edir. Mən deyim, tərkibində gülünbahar çiçəyi, boymədərən otu, raziana meyvəsi, çöl qatır quyruğu otu, cigitkan yarpağı, zili toz ağacı yarpağı var və böyrək və sidik yollarının ilhalı xəstəliklərin müalicəsində istifadə olunur. Diqqətinizdə olsun. Və İrəliyən dəqiqələrdə bu barədə məlumat verəcək. Yəni Herba Flora bir çayla kifayətlənməyib. Bir neçə çaylar var ki, bunlar belə deyək ki, böyrəklərin müalicəsində istifadə olunur. Doktorlarımızla davam edək. Doktor, mənim sizə ümumi belə bir sualım olacaq. Bəzən insanlar müraciət etməkdə çətinlik çəkirlər. Kimə müraciət etsinlər? Siz efirdən öncə söylədiniz ki, nefroloqlar başqadır. Onlar tamam başqa bir sahə ilə məşğul olur. Biz isə başqa bir sahə ilə. Yaxşı olar ki, bunu bir tamaşaçılarımıza biraz ayırd eləyərdiniz. Hansı problemlər olanda sizə, yəni uroloqlara müraciət edə bilərlər? İnsanlar bilirsiniz, bu müraciət edəndə bəzən həqiqətən bir çətinlik çəkirlər. Mən kimin yanına gedim? Əslində, deməli, ilk əvvəllər, deməli, urologiya və nefrologiya bir-birinə daha yaxın bir sahələr kimi yəni fəaliyyət göstərmişdir. Operativ nefrologiya deyilən tibbin bir sahəsi vaxtı ilə çox geniş perspektivləri olmuşdur. Lakin son zamanlar bu ixtisaslaşma ilə əlaqədar olaraq, yəni dar ixtisasla əlaqədar olaraq, yəni onların bəli, bir qədər ayrılmışdır. Yəni urologiya konkret olaraq cərrahi yönümlü bir tibbin sahəsi, yəni hesab olunur. Aha. Bəli. Siz yəni cərrahlar hesab olunursunuz və cərrahsınız.
cərrah kimi fəaliyyət göstərirsiniz? Səhv sözüm, uroloq və nefroloq bir-birindən qədər ayrılsa da, elə bir məqamlı olur ki, uroloq, nefroloq xəstəni eyni vaxtda müalicə eləməyə məcbur olur. Mən sizə bu barədə məlumat vermək istəyirəm. Gəncə müalicə diaqnostika mərkəzində, bəli, hazırda həm deməli nefroloqumuz var və həm də eyni zamanda dializ, təcili dializ və yaxud da lazım olduqda xəstəni dializ etmək üçün deməli hazırda hər cür şəraitimiz və intensiv terapiyamız vardır. Yəni nə vaxt lazım olur? Mən qısaca sizə məlumat verim. Bəzi hallarda insanlarımızın xüsusilə laqeydliyi nəticəsində, məsələn, bilir ki, bir böyrəyində daş var, bunu uzun illərə buraxır. Sonra bir gün ikinci böyrəyində daş əmələ gəlir, sidik axarına düşür, xəstələr anuriya dediyimiz bir vəziyyət düşür. Sidik əmələ gəlmir xəstələrdə. Hətta bu yaxınlarda bizim elə bir xəstəmiz olmuşdu ki, onun yaşamasına heç kim inanmırdı ki, yəni 10 gün insan sidiyə çıxmamışdı və bizə müraciət edəndə artıq xəstənin tənəffüs pozunluğu ilə gəlmişdi. İndi həkimlər bilir orada hansı rəqəmlər var idi. Mən desəm də tamaşaçı anlamaz. Yəni burada dəhşətli bir məsələlər var idi. Amma biz o xəstəni həmin o nefroloqla birlikdə deməli 1-2 dializdən sonra xəstənin böyrəyinə stent taxmaqla həyatını xilas etdik və sonrakı etapda bu gün bax bizim ekranlarda gördüyümüz sidik axarın daşının endoskopik yolla müalicəsini görürük. Bəli, hər iki sidik axarında belə bir daş olarsa artıq xəstənin sidik frazı olmur. Və bu həyat üçün çox təhlükəlidir. Çox təhlükəlidir həyat üçün. Bir neçə gün ərzində xəstənin ölümünə səbəb olur. Ona görə də belə bəli, sidik yolunda daş xəstənin ölümünə səbəb olur. Çox tezliklə qanda belə desək kreatinin səviyyəsinin yüksəlməsi, kalimin səviyyəsinin yüksəlməsi belə xəstələrin 5-6 gün ərzində ölümə səbəb olur. Amma bəzi halda gördüyümüz kimi 10 günə yaxın olmuşdu, amma xəstə yaşadı və bu gün doğrudan da xəstə həyatdadır. Belə hallarda biz nefroloqla birlikdə işləyirik. Yəni bizim Gəncə Müalicə Diaqnostika Mərkəzində çox sevindirici haldır ki, 6-7 ay əvvələ qədər biz belə xəstələri təcili Bakıya göndərirdik. Və bizdə bu da yaradıldı. Artıq təcil dializ olacaq xəstələrimiz üçün Bakıya getməyə belə ehtiyac yoxdur. Elə Gəncədə bəli, tam müalicə üçün şəraitimiz var. Biz bu barədə səhvənin damlayacağı ancaq düz Salyandan zəng vurub bizə. Bütün Salyanı salamlayırıq burdan. Hər vaxtınız xeyir. Buyurun, problem nədir? Alo, salam. Salam. Natiq bəy telefon xəttindədir. Natiq bəy, sualınız necədir? Doktora mənim bir sualım var. Mənim 10 yaşında bir qızım var. Allah sağ olsun. Allah sağ olsun. Çox sağ olun, başım əziz olsun. Sadəcə olaraq sidiyində eritrositlər dəyişilmiş, dəyişilmiş. Hər iki forma var. Bir də axır zaman analiz verəndə deluk 0-10-dakı göstərdi, zülal 0-10-dakı göstərdi. Çox doktora da müraciət eləmişəm, amma deyirlər qorxulu bir şeydir. Amma mən sizin çox qorxulu görsənirik olur. Uşaqda heç bir əlamət yoxdur. Sadəcə analizindən problem çıxır. Bəli, bəli. Amma göstərir, sizin yanınızda bir də qan göstərir, bir də dəyişilmiş, dəyişilməmiş, axır zamanda 0-10-dakı göstərir. Aydındır. Uşaqlarda bu rast gəlinən bir haldır. Artıq sual yoxdur ki. Xeyr. Minnətdaram Natiq bəy. Diqqətinizə qulaq asın. Sırf nefroloqa müraciət eləməli xəstədir. Bizim danışdığımız bu nefroloji xəstəliklər var uşaqlarda, xüsusən qripin ağırlaşması olduqda. Bəzi nefroloji xəstəliklər var, berji xəstəliyi dediyimiz bir xəstəlik, bəlkə də odur. Ola bilər, ona görə mütləq nefroloqa müraciət etməlisiniz. Uroloji bir xəstəlik deyil yəni. Nefroloqa müraciət etməlisiniz. Uşaq nefroloquna müraciət etməlisiniz. Uşaq nefroloquna. Və mən bir daha gedirəm ki, biz burada həkimlərimizlə uroloji mövzularından danışırıq, ancaq söhbətin ümumi axarı odur ki, bölgələrdə bütün bu problemlərin həlli artıq mövcuddur. Gəncədə Gəncə cəmaatı deyirlər mərkəzi klinik xəstəxana deyirlər də ora deyəsən. Klinik xəstəxana deyirlər. Gəncə cəmaatı öz arasında belə deyir. Gəncə müalicə diaqnostika. Amma ümumi yəni adı Gəncə müalicə diaqnostika mərkəzidir. Tək Gəncədən yox, Azərbaycanın istənilən yerində müraciət edə bilərsiniz. Həmin xəstəxananın hətta 24 saat xidmət göstərir və bir zənginə onlar düz qapınıza qədər gələcəklər, xəstəni götürəcəklər, aparacaqlar. Bu hal-hazırda ekranda gördüyünüz xəstəxanaya mərkəzi klinika gəlir. Yəni xəstəxananın sırf özünə məxsus xidmət maşınları var, 103-dən əlavə. Bütün müalicəni edəcəklər. Əgər istəsəz, hətta gecə saat 3-də də getsəz, analiz eləyəcəklər, hansısa laborator yoxlamalardan keçəcəksiniz. Bu o demək deyil ki, Gəncə Müalicə Diaqnostika Mərkəzinin qarşısında dayanacaqsınız, səhər 9-u gözləyəcəksiniz, doktorlar nə vaxt gələcək, məni müayinə eləyəcək. Belə şey yoxdur. Bu doktorlarımız bizim Azərbaycanımızın Gəncə şəhərində fəaliyyət göstərirlər və 7-24 fəaliyyət göstərirlər sizin xidmətinizdədirlər. Mən sizdən bir sizdən soruşmaq istəyirəm. Bu əməliyyatlarla biz bağlı danışırıq. Bayağı bir izləyicimiz yazıb ki, bəs CD-yə çıxanda CD-nin rəngi deyir tünt olur, qırmızı yaxın deyir, belə rənglə çıxır. Bu nədən, nədir, problem nədir? Yəni CD-nin rənginin deməli dəyişkən olması, hansısa bir yəni rənglərdə olmasına əsasən konkret bir şey söyləmək yəni tez olardı.
Əslində, yəni bu qidalanma qəbul olunan qidalardan asılı ola bilər, müəyyən dərman preparatlarının qəbulu ilə əlaqədar ola bilər. Belə bir şeydən ola bilərmi ki, məsələn, CD yollarında hər hansı bir nəsə cızılma ola bilər? Bəli, bəli, ona görə də, yəni onu tam şəkildə dəqiqləşdirmək üçün ən azından bir ultrason, yəni böyrəklərin, CD yollarının ultrason müayinəsinin aparılması və CD-nin ümumi analizi, yəni, minimum yəni aparılması. Bəli. İlqar bəy telefon xəttindədir. Alo. Alo, eşidirəm, buyurun. Hər vaxtınız xeyir, biz də sizi eşidirik. İlqar bəy, necəsiniz? Sağ olun, çox sağ olun, minnətdarım. Problem nədir? İlqar. Problem nədir, problem? Problem sol böyrəkdə büzüşmə. Aha. Sol böyrəkdə büzüşmə. Nə vaxtdan üzə çıxıb bu? Haradasa 3 il bundan qabaq maqnit rezonans müayinə elətdirmişəm. Hörmətli həkimlərdən biri mənə sol böyrəkdə atrofiyanın olduğunu bildirib. Hal-hazırda ağrılar hiss edirəm. İndi baxdım, sevindim ki, bizim regionda da belə gənc həkimlər var. Ona görə müraciət təziqiniz, edirəm. Təziqiniz necədir? Yüksəlmə var təziqinizdə? Təziqindən şikayətim yoxdur. Yoxdur. Ayaqlarımın altında... Yaşınız neçədir? Sonra, belə qızışmalar olur. Yaşınız neçədir? 52 yaş. 52 yaş. Şəkəriniz varmı? Yox. Yoxdur. Sidik şikayətləriniz varmı? Sidik tamamilə ifraz olunduqdan sonra elə bil ki, damcılar qalır axırda. Aydın. Büzüşmüş böyrək dedikləri böyrəkdə daş varmı, yoxsa sadəcə büzüşmə? Xeyr, xeyr. Aydın, çox sağ olun. Çox sağ olun. İlqar bəy, bir dəqiqə çox üzr istəyirəm. Deməli, sırada reklam fasiləmiz var, birinci saniyədən sonra. İlqar bəy, siz də çox diqqətlə izləyin, kanala qəti çevirmişsiniz çevirə. Sizin bu probleminizlə bağlı nə lazımsa kim deyəcək? Və çox sevindirici oldur ki, insanlar artıq profesional bir həkim görəndə ona müraciət etməkdən çəkinirlər. Bəzən biz bu proqramın başlığında əvvəllər insanlar zəhmət çəkinirdilər bu mövzularla danışmaqdan. Və bu biz uğurdu ki, artıq insanlarda bunu aşılamışıq. Reklam fasiləmizdə sonra qayıdırıq studiyaya reklamlar. Tamaşaçılarımıza söyləyək, Herba Flora'nın sponsorluğu ilə izləyirsiniz verilişimizi. Herba Flora'nın bir çox məhsulları var ki, sizin sağlamlığınızın keşiyində durur. Dərmansız müalicəyə səsləyir sizi. Dərman bitkiləri, bitki yığıntıları, müalicəvi çayları, müalicəvi şərbətləri, fiton kosmetik vasitələr, fitoil yağları, fitonat limonadları. Eyni zamanda ayda bir dəfə fəaliyyət göstərən Herba Flora jurnalı var ki, bu yox, da sizə xidmət göstərir. Ayda hər gün fəaliyyət göstərir, amma bir dəfə üzə çıxırlar. Hə, yəni ayda bir dəfə insanlara təqdim olunur. Floranın psixologiya mərkəzində var ki, onda imkanlardan yararlana bilərsiniz. Mən onların bu xidmətlərini sizə təqdim edeyim. Birdən ehtiyac olar. Bax belə və qaydaq bir məsələyə qeyd edirək ki, Herba Floranın məhsulları Azərbaycanın bütün apteklərində satılır. Haradan istəsiniz gedib əldə edə bilərsiniz. Canlarına və ciblərinə sağlıqlı məhsullardır. Tamamilə kimyəvi qatışıqsız məhsullardır və onların hamısını içərək siz müəyyən xəstəliklərinizi müalicə edə bilərsiniz. Mən məsəl üçün bunu deyim ki, elə bu gün biz böyrəkdən danışırıq. Böyrək problemlərinə yardım edən çaylar da var. Böyrək üçün çay adı belə gedir və bu çay bu çaylardan böyrək və sidik yollarının intihabi xəstəliklərin müalicə və profilaktikasında. Onlar bunu təqdim edəyəsən. Uralitin. Aha. Bunun harda yazılır? Hə. bunun tərkibində nə var? Təsəvvür, toxumsuz lobya qını, qara gilə yarpaqları, qoymədərən otu, göyəm çiçəkləri, çöl qatır qoyruğu, dazotu otu. Ümumiyyətlə, heç bir kimyəvi qatışıq yoxdur və sırf təbii məhsullardır. Alın, istifadə edin və razı qalın. Deyirəm ki, bu olacaq, narahat olmayın. Heç bir problemi də əks səhətini görməyəcəksiniz. Və biz bugün böyrək problemlərindən danışırıq, uroloji problemlərindən danışırıq. Eyni zamanda da birazdan prostat problemlərini keçəcəyik. Ancaq əvvəlcə istəyirəm ki, bu problemlərlə bağlı insanların üstadacaqları digər bir həkimimizi təqdim edək, sonra qayıdacaq studiyaya. Tanınmış uroloq, androloq, Avropa Uroloqlar Cəmiyyətinin İdarə Heyətinin üzvü, Fransada ixtisaslaşmış Dr. Araz Bayramov kişi sonsuzluğunu ən müasir üsullarla müalicə edir. Kişi sonsuzluğunun əsas səbəbkarı varikoselin, mikroskopik üsulla müalicəsi, böyrək və sidik daşlarının holmium lazerlə müalicəsi, tam kəsiksiz və narkozsuz üsulla böyrək daşı çıxarılması Bakı klinikdə. Əməliyyatımız başa çatdı, yəni bitirdik işimizi. Deməli, bugünkü əməliyyatımız sidik kisəsinin daşı əməliyyatı idi. Endoskopik yolla biz bunu müalicə etdik və fərqini görə bildik ki, holmium lazerin üstünlüyü nədən ibarətdir. Özünüzü necə hiss edirsiniz? Xəstə müalicə olunan gün evə buraxılır.
Araz Bayramovun fəaliyyəti barədə mən bir kişiyə diqqətinizi çatdırım. Deməli, Fransada 6 il çalışmış uzman, uroloq-androloq Araz Bayramov böyrək və sidi daşlarının tam kəsiksiz çıxarılması, prostat adenomasının holmium lazerli müalicəsi, varikoserin mikroskopik üsulla müalicəsini həyata keçirir. Avropa Urologlar Cəmiyyətinin idarə heyətinin üzvüdür. Onun görüş götürmək istəyirsinizsə, yəni danışmaq istəyirsinizsə, əlaqə telefonu belədir. 050-234-55-60. Bir daha deyim, 050-234-55-60. Ancaq bu problemlərlə bağlı elə bizim studiyada olan həkimlərimizə də müraciət edə bilərsiniz. Söhbət Gəncə Müalicə Diagnostika Mərkəzinin həkimlərindən gedir və bir-birinə dəyərli personalı ilə Gəncə Müalicə Diagnostika Mərkəzi fəaliyyət göstərir. Mən istəyirəm ki, onların ünvanlarını və telefonlarını bir daha təqdim edək və həmin nömrələrə zəng vurmaqla siz onları birbaşa əlaqə saxlaya bilərsiniz. Ekranda daim olaraq təqdim olunur insanlara. Həmin müalicə diaqnostika mərkəzinin ünvanlarıdır, əlaqə telefonlarıdır. Məhz doktorlar dəfələrlə söyləyiblər ki, bu belə deyək ki, nömrələrə zəng vurmaqla həmin maşınları da çağıra bilərsiniz. Sanki hansı ki xəstəxananın xidməti maşınlarıdır və belə deyim, sizin ağır xəstəliklər zamanı sizə xidmət göstərir, xəstənizi gətirir xəstəxanaya və geri aparır. Doktor, reklamdan əvvəl bir tamaşaçımız sual verməlidir. Bu sual verdim bu problemləri ilə bağlı. Gəlin, onu cavablandıraq, Gülbəyadan gözləyir. Deməli, biz xəstənin danışdığı böyrəyin ölçüsünün kiçik olması, bu büzüşmüş böyrəkdir və yaxud anadan gəlmə kiçik böyrəkdir, bu artıq müəyyən olunmuyor. Əgər heç bir klinik əlaməti yoxdursa, bunun üçün narahat olmağa dəyməz. Və əsas, yəni, əsas təhlükə, büzüşmüş böyrəkdə ağrı olmaz ümumiyyətlə. Əsas təhlükə burada arterial təzyiqin yüksəlməsidir. Mən ona görə soruşdum bunu. Əgər arterial təzyiq yüksəlməyibsə, onda məsələn çox yüksək rəqəmlərdə deyilsə, 180-200 və daha artıq deyilsə və dərmanlara tabe olmayan təzyiqi yoxdursa, onda bu böyrək üçün narahat olmağa dəyməz. Dəyməz, bəli. Çox ehtiyac yoxdur. Bəli. Aydındır. Daha bir zənginiz var idi bayaq, eləmi? Qoşun, daha zəhmət olmasa. Alo. Alo. Salam. Namik salam. Ramazanov telefon xəttindədir. Yevlaqdan zəng vurur bizə. Bütün Yevlağı salamlayırıq, ancaq çox xahiş edirik ki, televizyonun səsini tamamilə alın. Biz sizi yaxşı eşidə bilək. Bir dəqiqə yaxşı. Həkim, həkim olar dəqiqə. Aha, həkim buyurun. Sizə eşidir. Buyurun. Doktor sizə eşidir. Həkim, salam. Mikrofonu zəng vurur. Sağ olun. Eşidirəm sizə. Həkim, bizim qardaşımızın elə ki, böyrəyində kist var. Aha. Elə ona nə eləmək lazım, nəfəsini? Ölçüsü nə qədərdir? Ölçüsü vallahi yəni, qoy verim elə xəstənin özünə danışsa daha yaxşı olur. Buyurun. Zəng, qurban olun mən Azərbaycan Alo. Torpağına, bu torpağın evlatlarına. Bir yaxından verin özü ilə danışaq. Alo, ərbatınız xeyir. Salamlayıram sizi. Biz də sizi salamlayırıq. Problem nədir, nə olub sizə? Böyrəmdə kisində də kisə var, biri iri deyib. Nə qədərdir ölçüsü? Ölçüsü vallahi yalancı iridir, ha? Olar, sədəf olur. Sizi narahat eləyirmi bu? Bəli, bəli, bəli. Ağrılarınız varmı? Bəli, bəli. Müayinə olunmalıdır o zaman, əgər ağrılar varsa. Çox üzr istəyirəm. Yəni siz hardan bildiniz ki, böyrədə kistə var? Ultrasəs bunu aparata saldıq yox. Orada demədilər ölçüsünü. Ölçüm valla göstərdilər, indi qorxusundan deyirəm, indi bu qorxuludur, qorxuludur. İndi bir məsələni sizdən soruşum. Ümumiyyətlə, hər hansı bir müayinə almışsınızmı? Həkim nəsə deyib qəbul eləmişsinizmi? İndiyə qədər bir müalicə aparılıb mı? Heç bir nəticəsini görməmişsiniz. Ağrılar var deyə, eləmi? Üzr istəyirəm, böyrək. Olur birdən olmur. Va, belə aydın, yəni qorxusun, onu qorxusun. Təzyiqiniz var mı sizin? Təzyiq, valla bu neçə gündür yoxdur. Bilmiyorum, yox. Bu, yaşınız neçədir? Yaşınız? Yaşım 34. Oldu, çox sağ olun. Təşəkkür edirik zənginiz üçün. Buyurun. Böyrək kistaları, bəsit kistalar dediyimiz, ümumiyyətlə birincisi baxmaq lazımdır hansı növ kistalardır. Əgər bəsit kistalardırsa, ölçüsü çox asılıdır ölçüsündən və harada yerləşməsindən və xəstəyə əlamət verməsindən. Hansısa bir əlamət verilmək. Yəni, əgər 50 yaşından yuxarı insanları biz ultrasəs müayinəsindən keçirtsək, onların 50%-ində böyrək kistası taparıq. Və bunun heç bir qorxusu yoxdur, yəni böyümürsə, xəstəyə narahatçılıq vermirsə. Amma 34 yaşı var və dediyinə görə böyük bir kistası var və ağrı verirsə, bəli, bu adam müayinə olunmalıdır, kontrast tomografiya olunmalıdır. O həmin kistanın xarakteri dəqiqləşdirilməlidir, başqa bir problem yoxdursa, həmin kistanı biz laparoskopik olaraq, heç bir kəsik olmadan, yalnız laparoskopik olaraq kistanı çıxarda bilərik. Yəni, laparoskopik, yəni? Bayaq danışdırılmaz. Ona oxşar bir metoddur, yəni uyğun bir metoddur. Laparoskop görüntü altında kəsiksiz olaraq. Bəs məsələn, dərmanla müalicəsi yoxdur da bunun? Xeyr, kistan dərmanla müalicəsi yoxdur.
Cərrahi əməliyyat, cərrahi müdaxilə ehtiyac olarsa, əgər hər kistə əməliyyat olunmaz. Mən sizə dedim ki, 50%-dən yuxarı 50 yaşındakı kişilərin, qadınların 50%-dən yuxarısında yəni böyrək kistəsi var. Birisi, bəsit kistələr, onların insanın heç bir təhlükəsi yoxdur. Bir şey soruşun, deyək ki, məsələn, bu adamın hələ bir imkanı yoxdur, geçin hal-hazırda əməliyyat elətdirsin deyə, əgər qalarsa, davam edərsə, kistə əgər nə qədər problemi gətirib çıxara bilər əlavə? Kistanın verə biləcəyi bir şeylər, yenə də ona görə kontrast tomografiya məsləhət gördüm. Əgər doğrudan da bu bəsit kistadırsa, yəni orada bir başqa bədxəstəli bir problem yoxdursa, onun yalnız edə biləcəyi bir təzqini qaldırır və bir də ağrı verə bilər. Başqa heç bir fəsad olmaz. Yəni, və yaxud da gələcəkdə infeksiyalaşa bilər, belə bir şeylər ola bilər fəsadlar. Amma əsas odur ki, vaxtın üstünə düşünürlər. Sözsüz ki, böyükdürsə, əlamət verirsə, üstə düşsə yaxşı. İstənilən halda əməliyyat müalicəsi var. Bəli, var. Bunu Gəncədə də edə bilərsiniz. Gedin Gəncə Müalicə Diaqnostika Mərkəzinə. Məsələn, hal-hazırda bizim qonağımız olan həkimlərimiz sizi özləri müalicə edə bilərlər, özləri əməliyyat edə bilərlər, bu problemimizi həll edə bilərlər. İstəyirəm ki, çox qısa olaraq, çox qısa biz bir balaca böyrək daşlarının profilaktikasına toxunaq, sonra keçək prostat məsələsini. Deyirlər, prostat kişilərin ikinci ürəyidir də. Yəni, bu prostat problemləri toxunacaqdır və bu problemlərdən bağlı kimin hansısa sualı varsa zənglərinizi də gözləyirik. Zəng eləyin. Mən qısaca olaraq insanlarımıza bir sıra məsləhətlər vermək istəyirəm. Xüsusilə daşı olmuş insanlar. Hər kəs üçündür. Ümumiyyətlə, maye, daim olaraq bol maye içmək. Bu birinci şərtdir. Əgər böyrəklərinizi qorumaq istəyirsinizsə, xüsusilə yay aylarında 3 litrin üzərində maye içmək lazımdır. Xüsusi meyvələr falan varmı? Baxın, çoxlu tərəvəzlərin qəbul olması böyrək üçün yalnız xeyir verər. Tərəvəz? Bəli, tərəvəzlərin qəbul olması. Ət məhsullarının izafi istifadəsindən qaçmaq lazım. Həddən artıq ət məhsulları qidalanmaq lazım deyil. Hər, yəni bir tərəfi qidalanmaq lazım deyil sadəcə. Məsələn, ət məhsulu ilə yanaşı tərəvəzlərdən də istifadə etmək lazımdır. Yəni balans qorunmalıdır. Balans. Həm heyvanı, həm bitki məşəli. Kebab yedə göyüyərti ilə yeyim də. Hər gün yemin kebab. Bəli. İkinci bir qrup xüsusi olaraq daşı olmuş insanlara mən nə demək istəyirəm? Bizdə belə bir məsələ var. İnsan deyək ki, çox bəzən insanlar daş salan olurlar. Bir ildə bir iki dəfə daş salan. Var, mən bir dostum var ki, hər dəfə həkimə yalnız daş saldıqdan saldığa gəlirlər. Yəni həmişə sadəcə pristupla gəlirlər. İnsanların dilində desə, böyrək sancısı ilə gəlirlər. Bu düzgün deyil. Sadəcə insanlar daş olmadığı müddətdə daşın yaranmasını qarşısını almağa çalışmaq lazımdır. Bayaq biz qeyd elədik, daşların tərkibi öyrənilməlidir. Bir həkimə olaraq hansı tərkibi daşlardır. Və bu daşların xüsusi olaraq dietası var. Və bəzi daşların 100% profilaktikası var. Məsələn, urat daşlarının 100% profilaktikası var. Yəni əməliyyatsız. Profilaktika. Yəni daşınız bir dəfə əmələ gəlibsə, ilk 5 il ərzində sizin daş əmələ gətirmək şansınız yenə yüksək olaraq qalır. Hansı daş olmasına asılı olmayaraq. Bu urat daşlarında, məsələn, ətdən yaranan daşlarda, deyək, ət məhsullarından çox istifadəsində yaranan daşlar, urat daşları deyir olar biz. Bu daşların rast gəlmə tezi çox yüksəkdir. Amma profilaktikası 100%-dir. Yəni insan istəsə onu 100% qarşısına ala bilər. Amma çox təəssüf ki, bizim insanlar ildə bir dəfə əməliyyata gəlməyə üstünlük verir. Belə insanlar var, doğrudan var ki, hər il əməliyyat olunurlar. Amma o, məsələn, sadəcə bir profilaktikanı gözləməyə yəni yerinə yetirmirlər. Ona görə də bunların həkimlərlə daş olanda yox, daş olmayanda da görüşmək lazımdır. Daşsız bir dövrümüzdə görüşmək. Bizim daha bir zəngimiz var Şənkirdən, adını söyləmək istəmir tamaşaçımız. Alo. Salam, aleyküm. Aleyküm əsəlam. Siz tərəflərdən Bizim sualımız həkimədir. Buyurun, buyurun. Həkim, 2007-ci ildə mən sol böyrəyimin operasiya olmuşam. Məndə sonra yenə sağda da, solda da mərdənvari daş var. Mən keçən ildə bir də ki, məni bağışlayın həkim, mən gecələr siliyə test edirəm. Yaşınız neçədir mən? Getmişəm Bakıya, keçən ildə getmişəm. 3 il dalbadala getmişəm mən Bakıya. Malicə eləmişəm. Mənə orada deyirlər ki, sizin kağızlarda da var, reseplərdə də var hamısı. Sizin prostat vəziniz normaldır. İndi mən bilmirəm bu mərdənvari daşı. Mənə deyirdilər ki, onu siz deyən üsulla operasiya eləmək olmaz. Özə daşmayanda ləyəndədir, böyrəyin ləyənciyindədir. Doktor Aydın müəllim, nəsə sualınız var mı? Bəli, bəli. Neçə yaşınız var müəllim? Yəni, həkim, gələ bilərəm sizin yanınıza, gələ bilmərəm, nə bilim, valla. Neçə yaşınız var? Gələ bilərsiniz hər zaman. Hər zaman qapılar açılır. 49 yaşım var. Həkim, qoy, mən bunu da özüm təsərrüfatla məşğulam. Mən də bağışlayın, at da minirəm, sahədə suvarıram, yeri gələndə
işləyirəm də, maşına da minirəm. Mənə Bakıda həkimlər dedilər ki, sənə heç bir iş görmək olmaz. Amma mən yeri gələndə qaçıram da, tullanıram da. Allah uzun ömür versin sizə. Amin. Çox sağ olun. Çox sağ olun. Doktor, əlavə bir sualınız var mı? Nəzərə alsaq ki, Gəncəyə yaxınsız gedib doktorlarda müayinə oluna bilərsiniz. Yəni şəxsən görüşə bilərsiniz. Nömrəmizi götürmüşük, həkimin də nömrəsini götürmüşük. Çox gözəl. Studiyanın da nömrəsini götürmüşük. Minnətdar olsun. Çox sağ olun. Biz əlimizdən gələn zənginiz üçün. Formada sizə kömək edirəm. Hazır indi həkimlərimiz görə nə deyirlər problemlə bağlı? Yəni tamaşaçımızın zənginindən belə anladıq ki, onda iki tərəfli məcanvari daş, yəni residiv halında bir daş yəni müşahidə edilmişdir. Yəni bu iki tərəfli məcanvari daş o mürəkkəb forması hesab olunur. Ona görə bizim məsləhətimiz odur ki, yəni bizim klinikamıza yaxınlaşsın. Onun biz kompüter tomoqrafiya və müvafiq yəni müayinələrini aparmaqla konkret olaraq yəni onun haqqında aparılacaq əməliyyat haqqında qərarımızı verək. Əvvəl qeyd elədiyimiz kimi də yəni biz eyni zamanda bir xəstədə eyni vaxtda iki tərəfli mərcanvari daşların perkutan nefrotomiya deyilən, yəni 1 sm-lik belə deyək də onu sehirli kəsik adlandıraq. Yəni sehirli kəsiklə tamamilə daşsız bir vəziyyətə gətirilməsinə nail olmuşuq. İndi mən belə soruşum da, yəni qısa olaraq belə bir sual verim və cavab verin. Bizim izləyicimiz də bir balaca əmin olsun. Gəlsə, əməliyyat olunsa, endoskopik bir əməliyyat olunsa və bu mərcanvari daşlar çıxarılsa problem düzələcək. Bunu sizə deyiblər ki, heç nə eləmə də, gedib müayinə olun, bir dəfə heç nə eləmə. Mərcanvari daşlar böyrəyin xüsusi olaraq daş qrupudur və onlara xüsusi də baxış tələb olunur. Yəni xüsusi. Birincisi əməliyyata ehtiyac varmı? Bəzi mərcanvari daşlar olsa bilə, bəli, əgər xəstənin böyrəklərində dəyişiklik yoxsa, iltihab prosesi yoxsa, ağrılar yoxsa, onda hətta bunun belə deyək, gözləmək bir müşahidə saxlamaq belə mümkündür. Amma əgər doğrudan da xəstənin ağrıları varsa, şikayəti varsa, sidində problem varsa, böyrəkdə genişlənmə varsa, biz bayaq qeyd edək, bəli, 6-7 il öncə, 10 il öncə heç kim mərcanvari daşı böyrək xəstəsinə əməliyyata girməzdi. Amma bu gün dediyimiz perkutan metodu ilə hətta biz 7 sm daşı Gəncə Müalicə Diaqnostika Mərkəzində tamamilə daşsız çıxartmışıq. Heç bir daş qoymadan, daş qırıntısı qalmadan belə 7 sm bir daşı çıxartmışıq. Yəni bu artıq texniki bir problem deyil. Sadəcə müayinə olunub, biz qeyd edirik ki, hətta iki tərəfli eyni seansda mümkündür bu. Eyni vaxt, ikisi bəli, amma ola bilər çox böyük daşlar olarsa, tək-tək olunması məsləhət görülə bilər, bir-bir. Mərcanvari daşların sonradan əmələ gəlməsi olur mu? Mən, bax, elə, mərcanvari daşların əmələ gəlmə, yenidən əmələ gəlmə şansı çox yüksəkdir. Çox yüksək. Bəli, bunun müalicəsi ilə iş bitmir. Bunun müalicəsindən sonra başlayır hər şey. Mən sizə qeyd edirəm, metaflaktika bundan sonra başlayır. Daşın tərkibi öyrənilməlidir və ona uyğun dieta və müalicə aparmaqla bu daşların əmələ gəlməsinin qarşısını 60-70% hallarda ala bilir elm. Bir də doktor, məsələn, tamaşaçımıza deyiblər ki, çox gəzməsin, fiziki işlə məşğul olmasın. Elə bir şeyə ehtiyac yoxdur. Şey yoxdur. Tamamilə sağlam insan kimi yaşaya bilər onu. Yəni insan ondan narahat idi həm də. Bizim mənim de maraqlıdır. Bu cəmaat bu hansı həkim deyir, niyə deyir, bu həkimi Nəyə əsasən deyirəm, hər halda bunun yəni deyilməsinin səbəbi bu ola bilər ki, yəni indi o elə bir klinika ola bilər ki, ora yaxınlaşıb o daşın belə deyək də endoskopik yolla xaric olunması, təmizlənməsi mümkünsüz olduğuna görə gələcək fəsadların baş verməməsi üçün, ən azından qanamaların məsələn olmaması üçün ona belə bir məsləhət tövsiyə verilmişdir. Aha, yəni bu forma deyə bilər, amma istənilə deyək ki, balıq Azərbaycan müalicəsi mümkündür belə desək, qısa desək, müalicə gəlsin, müraciət eləsin, biz onu dəyərləşdirərik, əgər ehtiyac olacaq halda əməliyyat etmə mümkündür. Yəni Azərbaycan tibbi xidməti yerdə qalmış bir ölkə deyil, yəni bizdə artıq bütün tibbi xidmətlər mümkündür. Nəinki Bakıda, paytaxt bölgələrdə də mümkündür, Gəncədə xüsusilə mümkündür. Yəni bütün bu hallarda bir dənə həkimə gedib həkim nə deyib, onu eləyim, illərlə gözləyim ki, tərpənməyim, nə olacaq? Eləməyin belə. Maraqlanın, bir soruşun. Bir zəng vurun bizə də, əgər hər hansı problemləriniz varsa, zəng vurun bizimlə də bir məsləhətləşə bilərsiniz. İndi daha bir zəng var, elə mi? Bəli. Alo. Əbülfət bəy telefon xəttindədir. Alo. Bəli, bəli. Salam mələkiyə. Əleykümə salam, buyurun. Salam deyirəm həkimləri də. Mənim yoldaşımda böyrəklərində ikiləşmə var da. Birində, böyrəyin birində ikiləşmə var. Bu da deyirlər ki, elə bir ki, qurulaşır da elə bir, bərkiyir. Bərkimə gedir. Bunun müalicəsi var, yoxsa yox? Bunda yaşı da 57-dir. Xəstənin bir şikayəti var mı? Var, var. Ağrıyır da. Böyrən elə bir tərəfdir. Yəni, ağrılan böyrək mənşə olduğuna əminsiniz. Yəni, bir nevropatoloq falan gördü bu xəstəni.
Çünki böhrəklərin kiləşməsi, üzr istəyirəm, böhrəklərin kiləşməsi bu anadan gəlmə bir vəziyyətdir. Patologiyadır. Patoloji deyil, anomaliyadır. Patoloji sayılmır, heç bir xəstəlik sayılmır, müalicə olunmur, müalicə ehtiyac yoxdur. Yəni bunun problem sayılmır. Problem sayılmır, bəli, inkiləşmiş böyrək çox rast gəldiyimiz bir haldır. Sadəcə bu xəstələrdə, bu cür qrup insanlarda daha doğrusu, bax xəstə demək, bu insanlarda böyrəklərin daş əmələ gətirmə meyilliyi çox olur. Aha. Belə xəstədə daş əmələ gətirmə nisbətən digərlərinə yəni, nisbətən daha çox olur, bəli. Hı-hı. Əgər daş varsa, bəli, müalicə olunacaq. Yoxdursa bunun üçün narahat olmur. Aydındır. Ola da ağrıları böyrək mənşəli deyil. Çünki bizdə beldə ağrı olan kimi mütləq uroloqa müraciət edirlər ilk növbədən. Amma bel ağrılarının cəmi 5-10% böyrəklə bağlıdır. 90% digər səhvlərdən. Əlimə düşmüşsü soruşacaq. Bax, məndə də olur. Məsələn, bir qaçanda, bir nəsə bir həyəcanlananda, bir cəld hərəkət edəndə bir göynəmə olur böyrəklərdə. Analizə deyilir ki, heç nə yox, narahat olmayın. Sizin üçün, ümumiyyətlə, bütün tamaşaçılar üçün deyim, bəlkə eşidəndən sonra, əgər ki, böyrək ağrıları hərəkətlə heç bir bağlı yoxdur. Hərəkətlə nə artmaz, nə azalmaz. Və burada nə ola bilər? Əzələ ağrıları ola bilər, sinir ağrıları ola bilər, onurğanızla bağlı bir şey olar, yəni sadəcə əzələ sinir ağrıları ola bilər. Yəni böyrək problemi yoxdur. Sağ ol, axır ki, yəni bu cavabı aldım. Keçək prostat məsələsinə. Biliyorum ki, bir çox adam hal-hazırda diqqətlə bu mövzunu gözləyir. Prostat nədir? Nəyə yarayır? Bu nəyə lazımdır prostat? Prostat vəzi... Üzr istəyirəm, doktor. Bə? Yenə telefon xəttində tamaşaçımız var. Sualı cavab verməyə başlasaq, olmayacaq. Prodüserlərimiz deyir ki, prostatla bağlı belə sualı. Alo. Bir verməsinlər, yaxşı. Bir dənə sual. Salam Əlik. Alo. Salam Əlik. Əleyküm salam. Kürdəmrə salamlayırıq buradan. Kürdəmrə salam göndəririk. Buyurun. Sağ olun, çox sağ olun. Həkimə də sualım buyurun. Mənim. Kürdəmirdən həkimə də sualım. Mənim prostatımda bir 3-4 ay bundan qabaq ağrılar oldu. Ağrılar öncə ümumiyyə də bayıra getmək çətinlik çəkirdi. Elə oldu, getdim müalicə, UZ aparatına girdim, böyrəkdə heç bir daş olmadı. Tip kanala yolların, digər yerlərə yoxladılar. Çox üzr istəyirəm, çox üzr istəyirəm sizdən. Telefonda nəsə ya problem var, ya nəsə yaxşı çəkmir, ya ola bilsin ki, turpa ilə qarşıq arasında... Bəli, indi eşitirik, buyurun. Eşitə bilirsin, aha. Deyirəm, bir kəhə bundan qabaq getdim həkimə, burası bayraq getməkdə çətinlik çəkirdim. Aha. Prostatla əlaqədər. Yəni, böyrəklər yoxladılar, daş olmadı, sidik kanalın, sidik kisəsini yoxladılar. Yaşınız neçədir? Ümumiyyətlə, tamaşaçıların xahişəm, mütləq yaşlarını desinlər. 59. 59 yaşınız var, bəli. Prostata böyümə oldu. Aydındır. Yəqin ki, neçə kub olduğunu bilmirsiniz. Uzaq aparatına girəndən sonra prostata böyümə oldu, müəyyən olundu. Gecələr sidiyə qalxırsınız? Gecə qalxıram, bəli. Neçə dəfə? Əvvəllər qalxırdım 3 dəfə, 4 dəfə. Müayənə olunandan sonrasında normallaşdı. Sonra təzəm uzaq aparatına girdim. Şəkəriniz var? Xeyr. Xeyr, oldu, çox sağ olun. Aydındır mı? Xeyr, yoxdur. Uzaq aparatına girdim, normallaşdı. İndi son vaxtlar, son 2-3 gündür yenə başlayır o məndə təsir eləmə. Çətinlik çəkirəm bayrı gedəndə. Elə bir sızma gəlir. Aydındır. Qula, hərhalda bizim sualınızın mütləq cavabını tapacaqsınız. Buyurun. Prostatla bağlı biz mövzuyu keçməzdən və yaxşı oldu ki, bu sual düşdü əslində. Neynəsin? 50 yaşından yuxarı bütün kişilər prostata görə yoxlanmalı, müayinə olunmalıdır, uroloq tərəfindən. Bəladır da, İndi bizim hər halda çıxışımız vaxtı insan öz üstündə nəticə çıxaracaq. Bəli, 59 yaşında adamda artıq prostat xəstəlikləri ola bilər. Sizin sualınıza cavab üçün deyim ki, prostat xəstəlik, prostat ümumiyyətlə nədir? Kişi cinsiyyət sisteminin bir üzvüdür. Sidik kisəsinin aşağısında, sidik kanalının başlanğıcında yerləşir. Nəyə yarayır? Yaraması, belə desək, reproduktiv funksiyalarını ödəyir. Yəni, insanın artması üçün spermanın tərkibinin böyük hissəsi prostat kisəsində. Yəni, cinsi fəaliyyətlə bağlı. Uşaq artırma fəaliyyətlə. Çox üzr istəyirəm. Reklam pasiyamız var, sonra qayıdacaq studiyaya. Reklamlar yaşama gecədir, sonra davam edəcək. Sponsorumuz Herboflora'dır və hazırda Herboflora'nın bir reklam çarxını izləyəcəyik. Pozitiv bir çarxdır, üzümüzdə təbəssüm yaradan bir görüntülərdir. İzləyək ardından studiyadayıq. Danışıyorum, nədəsən? Əsim kimi bütün bədənim əsir. Ağrım yiyən yerim yoxdur, lap sənin kimi. Mən ağrımıram, top kimiyəm. İnanmırsan, havalam. Qradrum. Hop!
Herbaflora içersen, benim kimi edersen. Herbaflora, bitki ve fito çaylarını aptek ve dükkanlardan soruşun. Bu da Herbaflora'dan reklam çarkı. Tamam. Yer gelmişken bir mesele gelirik ki, uroloji, androloji problemlerden eziyet çekenler. Azerbaycan'da artık bu sayede müracaat edeceğiniz insanlar çoktur ve hakikaten profesyonel hekimlerin olması insanı sevindirir. Daha bir ile hekim bari de bir bazı malumatımız olacak, sonra kaydedeceğiz stüdyoya. Peşekar Hekim, Türkiye ve Amerika'da tecrübe geçmiş urolog-androlog Seymur Mehdiyev, böyrək daşlarının endoskopik, prostat böyüməsi adenomasının qapalı müalicəsi, kişi sonsuzluğunun əsas səbəblərini olan varikosial damar genişlənməsinin mikroskopik müalicəsini aparıb. Bu problemlərdən əziyyət çəkənlər 055-244-4430 nömrəsi ilə əlaqə saxlaya bilərlər. Belə, efirimizdə davam edirik. Bir daha söyləyək, verilişimizin sponsoru Herbaflora'dır. Və biz davam edirik efirimizdəki doktorlarımızla. Yenə istəsək, zəng eləyə bilərsiniz. Doktorlarımıza suallarınızı ünvanlaya bilərsiniz. Mən istəyirəm ki, bu prostatla bağlı bir əməliyyatla bağlı, prostat əməliyyatlarla bağlı. Ümumiyyətlə, prostat nəyə yarayır və necə müalicə olunur? Çox qısa danışaq, çünki vaxt uçub getdirək, yəni az vaxtımız qalır. Həh, prostat. Kişidə prostat nəyə lazımdır? Bir balaca əvvəl danışdım, bu cinsi çoxalmaya yarayır, dediniz. Prostat vəzi əslində, yəni kiçik bir orqan olmasına baxmayaraq, yəni normada 20 qram yəni çəkisi olan orqanın əslində çox böyük bir funksiyaları var. O, yəni ətrafındakı orqanlarla da sıx şəkildə əlaqədardır. O, deməli həmkarım da qeyd elədiyi kimi sidik hissəsinin deməli alt tərəfində və deməli sidik kanalının sidik hissəsinə birləşən yerində yerləşən şabalı şəklində bir orqan olmaqla yanaşı, eyni zamanda deməli xayalarda hasil olan deməli, toxumun spermatozoidlərin də gəlib, yəni sidik kanalına açılan bir yerdir. Eyni zamanda toxum kisəciklərindən gələn, yəni deməli, toxum mayesinin, yəni qovşağında yerləşən bir orqan hesab olunur. Bununla əlaqədar olaraq konkret prostat vəzi həm deməli, nəsil artırmaq funksiyasında olduqca mühüm əhəmiyyət kəsb edən bir orqan olmaqla yanaşı, həm də bir qapaq funksiyasını yerinə yetirməklə sidiyin sidik kanalından sidik hissəsinə qayıtmasında bəli, bir orada bir klapan funksiyasına oynanmış olur. Biz prostatını danışırıq bizim tutmuşların neyəsindəcə ürəyə gedir. Əslində prostat deməli özünün deməli insan kişilərdə deməli 40 yaşından indi son zamanlar onun xəstəlikləri daha da cavanlaşmışdır. 40-50 yaşından sonra özünü bariz şəkildə göstərən problemli bir orqan kimi bəli, məlumdur. Yəni, mütləq olaraq 50 yaşa çatdım, bu problem olacaqmı, yoxsa olmaya da bilər? Ümumiyyətlə, prostat xəstəliklərini biz ümumi 3 qrupa bölürük. Prostatın iltihabı xəstəliklərini, hansı ki 20-40 yaşında kişilər arasında rast gəlinir, yəni gənc yaşlarda olur. Prostatın iltihabı xəstəliklərini. Prostatın iltihabı xəstəlikləri həyat yaşayış tərzinə, cinsi yolla keçən infeksiyalara və s. bağlı olaraq prostatın məsələn, soyuqlama falan bu ilə olur. Soyuqlamadan, həyat tərzindən, otaq həyatdan ona görə prostat vəzi mütləq biz məsləhət verəndə çox hərəkət edin deyirik kişilərə, çox gəzin, çox piyada gəzin. Ümumiyyətlə pasiv həyatdan qaçın. Və 40 yaşından sonra isə artıq prostatın digər xəstəliklər önünə çıxmağa başlayır. Xüsusən 50 yaşından sonra prostatın xoş xəstəliyi və bəd xəstəliyi böyümələr başlayır. Xoş xəstəliyi böyümə dediyimiz, bugün ən çox rast gəldiyimiz prostatın xoş xəstəliyi insanlar arasında adenoma deyə tanınır, prostatın adenoması. Əgər bu xoş xəstəlikdirsə, yəni bunun bəli, bunun təhlükəsi yoxdur, təhlükəsi var, ağırlaşmaların təhlükəsi var. Yəni onu müalicə etməzsənsə ağırlaşmaların təhlükəsi var. Bir cür vaxtımız az olduğundan istifadə edin, mən prostatın yalnız xoş xəstəlik böyümələri haqqında danışaq, məlumat verək. Çox rast gəldiyinə görə, xüsusən 50 yaşdan sonra başlayır. Bayaq tamaşaçımız dediyi kimi, gecələr xəstələr sidiyə çıxmağa başlayır. 2, 3, 4, 5 və s. Ondan 3 mərhələdə inkişaf edir xəstəlik. İlk mərhələdə dərman müalicəsi var, biz bunu dərmanlarla müalicə edirik. Amma sonraki ikinci, üçüncü mərhələdə artıq cərrahi müalicəsindən söhbət gedir. Prostat xəstələrinin əsas şikayətləri sidiyə tez-tez getmək, sidik şırnağının zəifləməsi, gücənərək sidiyə getmək, gecələr dediyimiz kimi 3-4 dəvə, bəzən 5-6 dəvə sidiyə qalmaq artıq bu prostatın xəstəlikləri sayılır, əlamətləri çox sayılır. Üzülsən, bu dediyiniz simptomlar var da, yəni bunlar olduysa deməli prostatdır. İlk növbədə düşünəcəyiniz prostatdır. Əlbəttə, bunu həkim müayinə edəcək digər xəstəliklər də ola bilər.
biz onu mütləq araşdırırıq. Differensial diaqnostika dediyimiz bir şeylər var. Amma 50 yaşından yuxarı bir kişinin bu cür şikayətlərində bəli, ilk düşünəcəyiniz şey prostat xəstəliyidir. Yəni qadınlar deyək, qadınlarda belə bir problem olanda nə problem olur? Görək problem. Qadınlarda bu problemlər silik kisəsinin xəstəliklərinə, nevrogen silik kisəsi dediyimiz hallar ola bilər. Şəkərli xəstəliklər olur və s. Bu biraz daha geniş bir mövzudur. Amma kişilərdə əsasən prostat. Bəli, kişilərdə düşünəcəyimiz şey prostat xəstəliyi və onda eləyəcəyimiz bir sıra müayinələr var ki, prostat vəzinin, böyrəklərin ultrasəs müayinəsi, qanda kreatinin, prostat spesifik antigenin təyini. Prostat spesifik antigenin təyini bizə xoş xəstəlik yoxsa bəd xəstəlik böyümənin olması haqqında ilkin məlumat verə bilir ki, hansı istiqamətdə düşünürük. Əgər prostat böyüməsi xoş xəstəlik düşünürsə və artıq qalıq silik mərhələsi varsa, silik kisəsi tam boşalmırsa silikdən sonra, onun müalicəsi artıq cərrahi yolla aparılır. İlk vaxtlar klasik cərrahi müalicə, açıq cərrahi müalicədən gedirdi söhbət. Amma günümüzdə artıq prostat xəstəliklərində böyük əksər hallarda, əgər prostatın ölçüsü həddən artıq böyük deyilsə, yəni 120 qram və daha yuxarı deyilsə, hətta biz 120-130 qrama qədər prostatlarda artıq endoskopik yolla görünüşlərə imkan olsaydı baxardıq. 130 qrama qədər... Zəhmət olmasa bizə verin həmin kadrları da prostat əməliyyatı ilə bağlı. Endoskopik yalnız CD kanalından girməklə, heç bir kəsik olmadan 130 kuba qədər prostatları endoskopik yolla götürürük. Belə xəstələrin... Gəlin baxaq. Bəli, görünüşdə gördüyünüz kimi yalnız CD kanalından girib, heç bir kəsik aparılmıyor. Gördüyünüz prostat toxumasıdır, böyümüş prostat toxuması silik kanalını sıxır. Haa, kəsib götürdünüz, hə burada? Bəli, bu cəmi 25-30 dəqiqə ərzində 60 qramlıq bir prostat vəzi bu əməliyyatda götürülür və beləcədə xəstə heç bir kəsi olmadan bu bəladan qurtarmış olur. Cəmi 3 gün kateter qalır xəstədə dedik, insanlar bilir bu nədir, bu xəstəlikdən qarşılaşmış insanlar. Cəmi 3 gün xəstəxanada yatırlar və sonradan artıq öz normal həyatlarına dönə bilirlər. Beləliklə, bu xəstələr, bu gördüyünüz kimi qan itirmə minimaldır, qan itirmə demək olar ki, yoxdur. Və belə xəstələr çox tezliklə öz normal həyatına qayıdırlar, əsas da vacib odur. Ağırlaşmalar çox qədər müddəti bu tam müalicə olunur, bitir. Belə desə, bir həftədən sonra insanlar tam normal həyatına qayıda bilirlər. Bir həftə. Bəli, cəmi 3 gün xəstəxanada qalırlar. Bir həftədən sonra insan, hətta yüngül işləyən insanı işinə çıxa bilərlər. Məsələn, müəllimsə, həkimsə, ya başqa ağır işlə məşğul deyilsə. Yəni, fiziki işlə məşğul deyilsə, bəli, bu işinə çıxa bilir. Və mən bir daha gedirim ki, bütün bu danışdığımız mövzu Gəncədə bir bölgədə yerləşən xəstəxanalar aparılır. Bu əməliyyat burada aparılır. Gəncə müalicə diaqnostika mərkəzində aparılır. Gəncə müalicə diaqnostikanın həkimləri bizdə ara sıra qonağımız olurlar və biz bu xəstəxananın fəaliyyəti barədə danışdıq. Ancaq gedib müraciət etmək istəyirsinizsə, telefonu bir daha zəhmət olmasa təqdim edək və həmin bax görürsüz burada. Bu nömrələrə zəng vurmaqla siz Gəncə müalicə diaqnostika mərkəzinə müraciət edə bilərsiniz, əlaqə saxlaya bilərsiniz. Mən minnətdaram hər ikinizə. Gəldiniz biz uroloji problemlərə toxunduq. İstəyirəm ki, son olaraq bir müraciət edək insanlara ki, vaxtında üstünə düşsünlər bu problemlərin. Bəli, mən bir şey qeyd etmək istəyirəm ki, yəqin ki, dünyada Azərbaycan həkimləri qədər çox ağır xəstələrlə işləyən həkimlər yoxdur. Bu bir faktdır. Yəni, biz xarici ölkələrdə, Türkiyədə belə xəstələr görmürük. Yəni, insanlar vaxtında müraciət edirlər. Bizdə doğrudan da həkimlərə... Deməsiniz, işiniz daha çoxdur. Bəli, inanın ki, bu belədir. Bəlkə də bir qədər təvəzzükarlardan uzaq olar. Amma doğrudan da mən öz adıma danışmam. Bütün Azərbaycan həkimlər adına danışıram ki, ən ağır xəstələr Azərbaycan həkimləri görürlər. Çünki insanlarımız ən axırıncı nöqtədə müraciət eləməyə çalışırlar. Amma dünyada belə deyil, ümumiyyətlə. Bir sözlə belə deyək. Yazdığınız yazın cəmaatı. Bəli, müraciət olduqda xəstələrin müalicəsi daha tez başa çatır və daha uğurlu olur. Bu da var. Bəli, siz sonraki mərhələdə müraciət etdikdə həkimlərin səylərinə baxmayaq, öz səylərinizə baxmayaq, siz bəlkə istədiyiniz effekt almayacaqsınız. Ona görə də ilkin mərhələdə, əgər bu problem varsa, bu problem geriyə getməyəcək, daha da inkişaf edəcək. Bəli, yaşlaşdıqca problemlər həll olunmur, daha da artır. Yaşlı vaxtlarınızda çox da problem saxlamayın. Çox sağ olun. Son olaraq mən də həmkarımın dediyinə qoşuluram ki, yəni insanlar vaxtında öz səhhətlərinin, sağlamlıqlarının qədrini bilərəkdən ən azından heç bir ağrımayan insan belə ildə bir dəfə profilaktik müayinələrdən keçsin. Çünki bizim dövlətimizdə bunun bütün şəraiti yaradılmışdır. Minnətdaram məsələ, çox sağ olun, doktor. Onda sizi yenə görməyə hazırım burada. Və bir də tamaşaçılarımızı söyləyək, bugün bizim efimizin qonaqları Gəncə Müalicə Diaqnostika Mərkəzinin doktorları Təşəkkür Elxan Sadıqov və İqbal Rızayev idi. Minnətdarıq doktorlarımıza. Və mən tamaşaçılarımıza söyləyim, hər zaman efirdə gözəl görünməyimə, bu geyimlərlə təmin olmama görə Şəki şəhəri Məmməd Əmir Rəsulzadə 168-də yerləşən Volga mağazasına təşəkkür edirəm, minnətdaram. Əziz xanımlar, buyura bilərsiniz, çox gözəl qış geyimləri gəlib.
Sıradaysa Nahinlə Saga'da ənənəvi divan arxası və sevdiyiniz aparıcılar. Salam, necəsiz? Siz necəsiniz? Çox sağ olun. Salamlayıram uşaqlar, mən də sizi. Bugün çox gözəl görsənirsiniz. Xüsusilə qeyd eləmək istəyirəm, Sona səni bugün çox zövqlü geyinmişsən. Çox sağ ol, minnətdaram Nahid. Nahid, bəli. Kişi həmrəyliyi, belə bir termin var. Belə sənin bu sözlərin bayanın deyəsən heç ürəyindən olmadı. Qardaş, kişi həmrəyliyi, qadın həmrəyliyi, kişi həmrəyliyi. Sən də bizim çox yaraşıqlı görünürsən, bu balansı qoruyaqdır. Ama sonra fərqlənir, bugün reallıqdır. Bugün zigzag çox maraqlı olacaq. Əslində bizim proqramda mövzu olmur, amma istənilən aldı bölmələrimiz hər olacaq. Uğurlarsa uğurlar, vaxtınız çox hazır. Saat 18:15-i gözləyəcəksiniz. Biz də yedirik. Gəlin həftənin mazar ertəsi buradayıq. Hələlik.